Axşamınız xeyir, dəyərli izləyicilər, Söz Arası proqramı efirdədir. Açığı, hər halda təbii ki, günün vacib hadisələri ilə bağlı söhbət eləyəcəyik, amma açığı tərəddüdlərim ondan ibarətdir ki, hələ də YouTube yayınlarında bir problem ola bilər deyə düşünürəm. Biz çalışmışıq əlimizdən gələni eləyək, amma bütün hallarda əgər YouTube-da problem olsa da paralel yayınımız gedir Azadlıq qəzetinin Facebook səhifəsində və bugünkü qonağımız Xalq Cəbhəsi Partiyasının sədr müavini az öncə siyasi məhbus həyatı yaşayaraqla bu yaxınlarda azadlığa çıxan Fuad Qəhrəmanlı ilə. Axşamınız xeyir Fuad bəy, xoş gördük. Axşamınız xeyir olsun. Dəyərli izləyicilər, bizim bugün təbii ki müzakirəyə başlayacağıq Sudanda. Yəni, qeyd olaraq, Sudanda da baş verən bir hadisəni qeyd olaraq götürüb bu müzakirələrdən yola çıxacaq. Yəni, Sudanda da artıq azərbaycanlı izləyicilərin əksəriyyətinin bildiyi kimi bir xalq inqilabı baş verdi. Hərbçilər məsələyə müdaxilə elədilər. Hərbi çevrilişlə adlandırmaq olar. Bütün hallarda daha bir diktatorun devrilməsi prosesi baş verdi. Biz bilmirik, indi devrilmiş diktatorun, diktaturanın yerində hansı tipli bir hakimiyyət rejim qurulacaq, hələ ki, bilmək olmur, müəyyənləşdirmək açıqı bir qədər çətindir. Amma bütün hallarda baş vermiş fakta münasibət bildirəcəyik, bunu Azərbaycanla müqayisə eləyəcəyik və həm söhbətimiz Fuad Qəhrəmanlı yalnız siyasətçi deyil, həm də bildiyim kimi və sizin də bildiyiniz kimi dəyərli izləyicilər, Fuad Qəhrəmanlı ölkənin azman politologlarından biri sayıla biləcək qədər ciddi mütəxəssislərdən biridir bu hadisələrin yorumu ilə bağlı. Fuad bəyi çox şişirtmək istəmirəm, amma hər halda belə deyək, həm bizim izləyicilərimiz tanıyır, həm də ölkədə siyasətlə maraqlanan hər kəs tanıyır. Fuad bəy, yeri gəlmişkən mənim təqdimatımda bu məsələ ilə bağlı sizin yorumunuzu dinləmək istəyirəm və təbii ki, keçəcəyik bunun Azərbaycanla oxşar və fərqli cəhətlərinə. Sudan məsələsi və buyurun. Çox sağ olun Qəlmət bəy, doğrudan da bugün üçün aktual olan bir mövzudur. İlk öncə mən tamaşaçılarımızın nəzərini onu çatdırmaq istəyirəm ki, diqqət yetirirsinizsə, biz ancaq diktatura rejimlərinin çöküşü ilə bağlı xəbərlərə şahid oluruq, bu cür xəbərlər alırıq. Yəni, elə bir hələ məlumat eşitməmişik ki, elə bir informasiya şahid olmamışıq ki, filan ölkədə demokratik hakimiyyət devrildi, demokratik hakimiyyət çöküşdü. Onu göstərir ki, əslində diktator rejimləri, avtoritar rejimlər müasir dünyada yaşamaq qabiliyyətini itirmiş rejimlərdir və bunların yarpaq tökümü başlayıb və get-gedə bu rejimlərin sayı azalır və bugün barmaqla sayılacaq qədərdir. Biz təkcə ilə Afrika qitəsində 5-ə yaxın biz avtoritar rejimin, diktator hakimiyyətinin çöküşünün şahidi olduq və sonuncu dediyiniz kimi Sudanda baş verən hadisələr idi və Sudanda xalq dünyanın ən qəddar diktatorlarından birini hakimiyyətdən devirdi. Ömər Əl-Bəşir insanlığa qarşı cinayətdə ittiham olmuş, Haqqa Məhkəməsi tərəfindən ittiham olmuş bir şəxs idi. Və bu onu göstərdi ki, insanlığa qarşı cinayətdə ittiham olunmuş, qəddarlığı ilə dünyada məşhur olan bir diktator xalqın gücü ilə devrildisə, xalqın gücü ilə hakimiyyətdən uzaqlaşdırılsa, deməli, diktatorların məhz qəddarlıq yolu ilə, daha çox zorla meyil etmək yolu ilə hakimiyyəti əldə saxlamağı bir illüziyadır və müasir dünyada hakimiyyəti qoruyub saxlamaq üçün yetərli deyil. Və Sudanda baş verən proseslərdən həm Azərbaycan xalqı üçün, həm Azərbaycan hakimiyyəti üçün çıxan dərslər vardır. Bugün hər bir diktatura rejiminin çöküşündən sonra bizim sosial şəbəkələrdə, ictimai fikirdə belə bir müzakirələr dolaşır, belə fikirlər səslənir ki, bəs bizim növbəmiz nə vaxtdır? Mən hesab edirəm ki, əslində baş verənlər bizim üçün bir dərsdir və biz ondan bizim üçün gərəkən nəticələri çıxarmalıyıq. İlk öncə Azərbaycan xalqı buradan müəyyən nəticələr çıxarmalıdır. Bu da ondan bağlıdır ki, xalqın gücü qarşısında heç bir hakimiyyət, zorakı hakimiyyət dayana bilmir. Və bəzən xalqda belə təsəvvür formalaşır ki, ictimai fikirdə belə o fikir təlqin olunmağa başlayır ki, hakimiyyət qəddar olanda, daha çox güclü olanda, zora meyil edəndə o xalqın iradəsində
qalib gələ bilər, üstün gələ bilər. Ancaq Sudan hadisəsində növbəti dəfə sübut elədi ki, digər diktatura rejimlərin köşkü kimi növbəti dəfə sübut elədi ki, məhz xalqın mütəşəkkil və ardıcıl mübarizəsi nəticəsində heç bir zorakı rejim davam gətirə bilməz. Bildiyiniz kimi, Sudanda 4 aya yaxın idi ki, xalqın dirənişi gedirdi və sizin qeyd elədiyinizdə fərqli olaraq mən hesab edirəm ki, orada hərbiçilər çevriliş yapmadı, hərbiçilər devrilmədi. Sadəcə olaraq hərbiçilər xalqın apardığı mübarizəyə dəstək verdilər. Yəni, bu xalq bu mübarizəni aparmamış olsaydı, xalq meydanda olmamış olsaydı, həmin hərbiçilər Ömər Əlbəşirə xidmət etməklə məşğul oldular. Və hərbiçilər sadəcə olaraq bu işin nöqtəsini qoydular. Və Azərbaycan hakimiyyəti üçün də çıxan nəticələr var və qəribə orasıdır ki, Qəlmət bəy, Allah sanki bu diktatorları o qədər bədbəxt yaradıb ki, Quranda belə bir ayə var, onlar baxmayaraq ki, baxırlar ancaq görmürlər, eşidirlər ancaq eşitmirlər. Bu əslində həqiqəti eşitmək, həqiqəti görmək anlamında ifadə olunur, səsi və yaxud da bir vizual görünüşü görmək anlamında ifadə olunmur. Yəni, hər diktatora rejimlərin çöküşündən sonra biz düşünürük ki, bəlkə də kimlərsə, digər diktatorlar öz xalqına zülm eləyən, onun haqqını boğan, zor yolu ilə hakimiyyətini öz xalqının acıları üzərində qurub onu yaşatmağa çalışan diktatorlar bəlkə bundan bir nəticə çıxararlar. Və buradan təbii ki, Azərbaycan üçün də önəmli bu nəticə ondan ibarət ki, Azərbaycan hakimiyyəti üçün nəticə ondan ibarət ki, və düşünmürük, mən bu fikri deyirsən düşünmürəm ki, İlham Əliyev bu baş verənlərdən özü üçün nəticə çıxaracaqdır. Vaxtı ilə Qırğızıstanda hakimiyyət dəyişəndə İlham Əliyev belə bir fikir səsləndirmişdi ki, Akayev, səhvələmin çox Akayev idi, o yetərincə qətiyyətli olmadı. Yetərincə qətiyyətli olmadı ki, hakimiyyətdən devrildi. Və çıxardığı nəticə bundan ibarət idi ki, daha çox zora getməklə, daha çox güc tətbiq eləməklə deməli hakimiyyəti saxlamaq olar. Və Qırğızıstandakı çevrilişdən, xalqın hakimiyyət dəyişməsindən sonra, demokratik dəyişiklikdən sonra xeyli sayda diktatura rejimləri çökür. Və sonuncu, məhz Sudanda olan ən qan içən, ən qəddar rejimlərdən biri idi və İlham Əliyev indi deyə bilməz ki, Ömər Əlbəşir yetərli qətiyyət göstərmiş olsaydı, hakimiyyətdə qalardı. Çünki 70-ə yaxın insan qətl olunmuşdu, 3000-ə yaxın insan həbs olunmuşdu və hakimiyyət görünməmiş, misli görünməmiş zorakılıq tətbiq etməklə çalışır ki, situasiyanı nəzarətdə saxlasın və xalqın iradəsinə qırsın. Ancaq çıxan nəticə nə oldu? Əgər xalq ayağa qalxırsa, sən narazı xalqın qəzəbinin hədəfinə çevrilirsənsə, heç bir qəddarlıq, heç bir amansızlıq, heç bir zorakılıq sənin hakimiyyətini qorumaq iqtidarında deyil. Əksinə, insanların qanı töküldükcə, daha çox zor işlədirsə, o hakimiyyət özü üçün daha dərin quyu qazmış olur, özünü daha ağır risklərə məruz qoymuş olur. Və Sudan nümunəsi bunu göstərdi və mən əminəm ki, Ömər Əlbəşir indi düşünür ki, əgər kaş ki, xalq ayağa qalxanda ilk vaxtlar onun səsinə səs verəydim, onun tələbləri ilə razılaşardım, onu dinləyərdim, onu aşağılamayardım. Və əgər bu son aqibəti görmüş olsaydı, yəqin ki, o qəddarlığa çıxış yolu kimi baxmayacaqdı, o zorakılığa çıxış yolu kimi baxmayacaqdı. Və Azərbaycan hakimiyyəti də özü üçün bir nəticə çıxarmalıdır ki, əgər bu xalqın artıq sən qəzəbini hədəfinə çevirmişsənsə, bu ölkənin sərvətlərini talamaqla insanları məhrumiyyətlərə düçar eləmişsənsə, artıq insanlar öz ölkələrində azad olmaq, xoşbəxt olmaq istəyirlərsə, firavan olmaq istəyirlərsə, sənin iqtisadi müstəmləkəndən öz canlarını, yaxalarını qurtarmaq istəyirlərsə və dəyişiklik tələb edirlərsə, xalqın bu səsinə səs vermək lazımdır, xalqın bu tələbinə razılaşmaq lazımdır. Və Azərbaycan hakimiyyətində kifayət qədər belə deyək də, o düşüncədə olan insanlar var ki, onlar hesab edirlər ki, hansısa diktatura rejimləri, hansısa səhvləri buraxdılar, ona görə çöküblər. Və yəqin ki, onlar indi onu araşdırmaqla məşğulurlar ki, o xalq hərəkatını boğmaq üçün, xalqın gücünü qırmaq üçün, müqamətini qırmaq üçün nələr etmək olmalı idi, onu etməyiblər, ona görə devrildilər. Ancaq burada bir məsələni mən vurgulamaq istəyirəm ki, bir məsələni xüsusilə vurgulamaq istəyirəm ki, devrilən diktator rejimlərinin heç biri Azərbaycan hakimiyyətindən ağılsız deyildi. Heç birinin siyasi təcrübəsi Azərbaycan hakimiyyətində olanlardan az deyildi. Heç birinin xüsusi xidmət orqanları, polisi, digər güc strukturları Azərbaycandakından zəif deyildi. Bəs necə oldu ki, onlar həmin resurslar hesabını öz hakimiyyətlərini qoruyub saxlaya bilmədilər? Və Azərbaycan hökuməti nəhayət dərs çıxarmalı, başa düşməlidir ki,
proses təkcə özünü deyil, Azərbaycanın gələcəyini də çox qaranlığa düçar etmiş olur. Azərbaycanın gələcəyi üçün çox böyük təhlükə yaratmış olur. Və bugün ölkəmizdə sərbəst toplaşmaq azadlığı demək olar ki, qadağan olunubdur. İnsanlara başqa seçim yolu qoyulmayıbdır. Və görməlidirlər ki, əgər sivil müxalifətə, demokratik qüvvələrə meydana çıxmağa imkan verilmirsə, razılıq verilmirsə, xalq meydana çıxanda razılıq almır. Və xalq meydana çıxanda razılıq almır, razılıq alınmayan aksiyaların, etirazların, mitinglərin nəticəsində diktatorlar üçün həmişə faciəvi olur. Və bugün əslində müxalifətə imkan verməməklə, mitinglərə faktiki olaraq qadağa qoymaqla hakimiyyət Azərbaycanı çox ciddi təhlükələrə doğru sürüşləmiş olur, çox ciddi risklərə doğru sürüşləmiş olur. Nədə ifadə olunur bu risklər? Nəyə görə biz bu Azərbaycanımızın gələcəyindən, ölkəmizin gələcəyindən belə əndişə duyuruq? Bu təkcə bizim siyasi mübarizənin perspektivi ilə bağlı olan məsələ deyil, Qəlmət bəy. Ölkədə ən ciddi risk qaynağı sosial narazılıqların dərinləşməsidir. Azərbaycan hökuməti göstərdi ki, növbəti dəfə göstərdi ki, o islahatda keçirmək iqtidarına deyil. Ona görə ki, yox ki, bunu təkcə istəmir. Ona görə ki, islahatların keçirilməsi hökumətin oturduğu budağı kəsməsi deməkdir. Azərbaycan hökuməti korrupsiyaya quşanmış bir hakimiyyətdir. Sərhədlərin talanması... Hökumətə keçmişkən, mən çox istəyərdim ki, Azərbaycan hökumətinin davranışları ilə bağlı xüsusi bir bölümü müzakirə eləyək, həm də bir bəlli bir istiqamətdən çıxış eləyərək. Öncə izləyicilərdən xahiş eləmək istəyirdim ki, bir fikirlərini bildirsinlər ki, mənim səsimdə problem var yoxsa yoxdur. Güman eləyirəm ki, buradakı hər halda texniki göstəricilərə baxıb səslə problem olmadığını deyə bilirəm. Məncə yoxdur. Səslə problem varsa, dəyərli izləyicilər yazın və yeri gəlmişkən əlavə eləyim ki, lütfən proqramı bəyənin və paylaşın və bu cəhdinizə, yəni bizimlə birlikdə işlədiyinizə görə sizə çox təşəkkür edirəm. Fuad bəy, bəzi mülahizələr var ki, Azərbaycandakı rejim diktatura deyil, hansısa fərqli addan dəxli yoxdur. Orada müxtəlif adlar ola bilər. Açıqı bu məsələ ilə bağlı mən təxminən 4-5 gün əvvəl Azadlıq qəzetinin saytında da bir yazı yerləşdirdim. Azərbaycandakı rejimin adı nədir? Yəni indi müasir dünyada, müasir dünyanın siyasi mənzərəsində bu cür rejimləri necə adlandırmaq daha doğrudur? Amma əlbəttə, sizin fikirləriniz çox maraqlıdır ki, Azərbaycanda ümumiyyətlə bir diktatura var, yoxsa yoxdur? Qəlmət bəy, bu məsələni iki aspektdən qiymətləndirmək olar. Biri politoloji baxımdan, siyasi rejimlərin təsnifatı baxımdan yanaşsaq, konkret olaraq əlamətlər üzrə göstərilir ki, avtoritar rejim nədir, diktatura rejimi nədir, demokratik rejim nədir. Bir də var, real həyatda olan, mövcud olan siyasi rejimdə və real həyatda adətən siyasi rejimlərin bir çox hallarda qarışıq formalarda mövcud olurlar. Və bugün diktatura rejimlərinin əsas səciyyəvi xüsusiyyəti bir ideologiyanın hakim olması, ümumiyyətlə siyasi fəaliyyətin qadağan olunması, söz azadlığının, fərqli fikirlərin sərt cəzalandırılaraq qadağan olunması, hakimiyyət uğruna mübarizənin qarşısının kəsilməsi və bir klanın, bir partiyanın mütləq hakimiyyətdə olması, bir şəxsin mütləq hakimiyyətdə olması anlamına gəlir. Avtoritar rejimlər isə adətən burada bir daha çox belə deyək də hakimiyyətin maraqlarına toxunulmayan ictimai fəaliyyətə, siyasi fəaliyyətə imkan verilir və daha çox burada avtoritet üzərindən idarə etmə, yəni hüququn üstünlüyündən deyil, avtoritetin, hakimiyyətdəki avtoritetin üstünlüyündən idarə etmə siyasəti həyata keçirilir. Və Azərbaycandakı mövcud rejim nədir? Bu baxımdan yanaşsaq, Azərbaycanda qarışıq bir tip mövcuddur. Azərbaycanda ilk zahiri vitrinli baxımdan götürəndə müxalifət var, siyasi fəaliyyət var və hakimiyyətə qarşı siyasi mübarizə var. Bu ancaq hakimiyyətin avtoritar mahiyyəti olmasına dəlalət eləmir. Çünki Azərbaycan hakimiyyəti, İlham Əliyev hakimiyyəti ölkədə diktatura yaratmaq üçün əlindən gələn hər şey etməyə çalışırdı. Müstəqil media ləğv olunubdur, mətbuatı demək olar ki, ləğv ediblər, indi internet resursları hesabına fəaliyyət göstərir. Siyasi fəaliyyət azadlığı üzərində qadağa qoyulub, sərbəst toplaşmaq azadlığı məhdudlaşdırılıb. İnsanlar siyasi fikirlərinə görə, düşüncələrinə görə həbsə atılırlar. Dövlət səviyyəsində işgəncə siyasəti həyata keçirilir. İqtisadi azadlıqlar məhdudlaşdırılır və s. və s. əlamətlər var ki, hakimiyyət bu diktaturanın əlamətləri hesab oluna bilər.
Ancaq bu gün müxalifət olaraq demokratik qüvvələr rejimin bu baskıları qarşısında öz mövqelərini qoruyub saxlayıblarsa, bu Azərbaycan hakimiyyətinin avtoritar mahiyyəti nəticəsi demək deyil. Bu müxalifətin, demokratik qüvvələrin dirənişinin nəticəsidir ki, bizim bugün demokratik qüvvələrin mövcudluğu, onların apardığı mübarizə məhz politoloji təsnifat baxımından Azərbaycan hakimiyyətinə avtoritar rejim deməyə imkan verir. Ancaq hakimiyyətin istəyində olmuş olsaydı, bu hakimiyyətin marağında olmuş olsaydı, çalışırdı ki, müxalifəti də bilirsiniz ki, müxalifətə yönəlib təzyiqlərin məqsədi ondan ibarət idi ki, müxalifəti bir institut kimi sıradan çıxarsınlar. Siyasi qüvvələri bir institut kimi sıradan çıxarsınlar. Bugün ölkədə vətəndaş cəmiyyəti demək olar ki, sıradan çıxarılıbdır. Media sıradan çıxarılıbsa, siyasi məhbuslar varsa, bu diktaturanın əlamətidir. Sadəcə bizim dirənişimizin hesabına, müxalifətin dirənişi hesabına bugün biz o müqavimət adasını qoruyub saxlaya bilmişik, Azərbaycanda siyasi fəaliyyət meydanı qorunub saxlanıbdır. Və digər bir tərəfdən bizim sosial şəbəkə istifadəçilərinin, yəni burada bizim təşəkkür edirəm bizim o fəal vətəndaşlara, rejimin öz başlıqlarını, xalqa zidd siyasəti ifşa edən insanlara təşəkkür edirəm ki, məhz onların vətəndaş mövqeyi nəticəsində, onların o cəsarətli mövqeylərinin nəticəsində məhz Azərbaycanda tənqidi fikir bugün milyonlara çatır. Tənqidi fikir bugün yaşamaq iqtidarındadır və hakimiyyəti ciddi şəkildə silkələməkdədir. Və digər tərəfdən internet televiziyalarının burada müstəsna rolu var ki, onlar məhz Azərbaycan hakimiyyətinin informasiya üzərində total nəzarət mexanizmini vurub sıradan çıxardırlar. Diktatura rejimlərinin ən əsas səciyyəvi xüsusiyyətlərindən biri də informasiya üzərində total nəzarətin həyata keçirilməsidir. Məhz internet resursları bu total nəzarəti artıq demək olar ki, səmərəsizləşdirilibdir. Bugün hakimiyyətin insarında olan, ixtiyarında olan televiziyalar, kütləvi informasiya vasitələrinə demək olar ki, heç kim baxmır. Heç hakimiyyətin özündə təmsil olunan şəxslər belə onları dinləmirlər. Hakimiyyət mənsubları bugün Turan TV-yə, Azərbaycan saatına, Osman Qızı TV-yə və digər bizim internet televiziyalarına baxırlar. Bugün hakimiyyət təmsilçiləri saxta profillərlə sosial şəbəkələrə daxil olub, digər müstəqil hakimiyyəti tənqid edən vətəndaşların yazılarını oxuyurlar, müxalifətçilərin yazılarını oxumaqla məşğuldurlar. Yəni bütün bunlar onu göstərir ki, yəni ümumi belə yekunlaşdırsaq, Azərbaycanda mahiyyət etibarilə, düşüncə etibarilə diktator bir klan hakimiyyətdədir, bir ailə hakimiyyətdədir. Ancaq onun diktatura yaratmaq səyləri tam nəticə verməyib, çünki ona qarşı direniş göstərən demokratik qüvvələr var və fəal tənqidi mövqedən çıxış edən, öz haqlarına, hüquqlarına vicdanə qalmayan və bunu sosial şəbəkələr vasitəsilə, kütləvi aksiyalar vasitəsilə ifadə edən vətəndaşlar var. Bilirsiniz, açığı mən bu polemikaya o tərəfdən qoşulmuşdum ki, deməli, var klassik diktaturalar var idi. Deyək ki, Stalin filan, nə bilim mən, Hitler, hətta nə bilim, Mao Tse-dun, lap yaxınlara birə qədər gəlsək, Pinochet. Adətən adamların təsəvvüründə belə diktator obrazı canlanır ki, bunlar rüşvət almırlar, korrupsiya ilə məşğul deyirlər və əgər bu əlamətlər yoxdursa, hər hansı bir rejimi, indiki ərəfədə də hər hansı bir rejimi diktatura adlandırmaq o qədər də yerinə düşmür. Amma axı başqa reallıqlar var. Yeni, belə deyək, situasiya yaranır informasiya texnologiyalarının inkişafı ilə bir, yeni situasiya yaranır dünyada demokratik ölkələrin xüsusi çəkisinin və faizinin artması ilə bu, iki, nə bilim, kosmos filan, bütün bunların hamısı o qədər belə mühüm reallıqlardır ki, diktatorlar da öz sifətlərini dəyişə bilirlər, öz manierlarını dəyişə bilirlər. İndi əgər dünyada əsas, belə deyək, iqtisadi sıçrayışlar, böyük iqtisadi nailiyyətlər məhz demokratiyanın olduğu ölkələrdə mövcuddursa, dünyanın həllerici siyasi mərkəzləri məhz demokratiyanı intixab etmiş ölkələrin blokundadırsa, dünyanın taliyi daha çox orada həll olunursa, təbii ki, diktatorlarda həm bu texnoloji filan informasiya geyindiklərini qəbul eləməlidir. Eyni zamanda da həmin dünyanın iri siyasi, məntiqi, ağıl mərkəzlərinə bir növ yalandan da olsa inteqrasiya eləyib, bundan öz məqsədləri üçün istifadə etməlidirlər. Mən məsələyə təxminən belə yanaşmışdım. İndi açığı yeni belə baxışlar da var ki, əgər bayaq siz dediniz, məsələn, müxalifətin fəaliyyətinə dekorativ də olsa dözümlü güya dırnaq arasında yanaşan və s. bu cür parametrləri özü üçün əlaçsızlıqdan da olsa və yaxud göstərməlik də olsa bundan razılaşan
Amma bir mühüm əlamətə görə hakimiyyətin dəyişməsinə imkan verməyən bütün avtoritar liderləri məmnuniyyətlə və tam əsasla, elmi əsasla diktator adlandırmaq mümkündür. Bu, ciddi elmi mərkəzlərin də gəldiyi qənaətlərdən biridir və bu o deməkdir ki, müasir dünyada, müasir politologiyada diktaturanın da, belə deyək, obrazı Hitler, Stalin və yaxud, nə bilim mən, Sedun kimi diktatorların simasında təsəvvür olunmur. Bir qədər burada da xeyli dərəcədə mütəhərrilik var, dəyişiklik var. Bəli, bəli, mən sizlə razıyam. Burada əsas məqam ondan ibarət ki, biz klassik diktaturaların olduğu dövrdən fərqli olaraq qloballaşma dövrünü yaşayırıq və təkcə iqtisadiyyat qloballaşmayıb, siyasət qloballaşır, demokratik dəyərlər qloballaşır, universal bir dəyər kimi artıq qəbul olunmağa başlayır və demokratik dünyanın qeyri-demokratik dünya üzərində təsir imkanları getdikcə artır. Və yeni informasiya resursları diktatorların yaratmaq istədiyi o qapalıq mühitini xeyli dərəcədə dağıdır. Ona görə də yeni dövrdə məhz həmin diktatura düşüncəli insanlar, hakimlər, dövlət başçıları öz rejimlərini yaşatmaq üçün onlar bu qələmin kimi bir qədər yaşamaq uğrunda mübarizə aparlar, uyğunlaşmağa məhkumdurlar, uyğunlaşmağa çalışırlar və o uyğunlaşmada da mahiyyətə toxunmadan zahirən vitrində nələrsə dəyişməyə çalışırlar. Ancaq bu dəyişikliklər ona görə səmərə vermir ki, ona görə belə deyək də, onları yaşamağına səbəb olmur ki, çünki xalqın iradəsi ortada var, xalqın tələbləri var və o vitrində görünən dəyişikliklər xalqın tələblərini qarşılamaq üçün yetərli deyil. Və bu gün Azərbaycanda biz şahidik ki, ən populyar sözlərdən biri hakimiyyət tərəfindən bu hörmətdən salınan, dəyərdən salınan, mənası təhrif olunan islahat sözüdür. Güya ki, bu hakimiyyət hansısa islahatlar həyata keçirməklə məşğuldur. Bu islahatla söz düşmüşəm, mən bir məqamı qeyd etmək istəyirəm. Bildiyiniz kimi bir neçə gün bundan öncə bizim təhsil sisteminin, şagirdə, uşaqlara yanaşmanın qüsuru nəticəsində elmin altlı bizim bir gənc balamız intihar edib özünü öldürmüş oldu və bundan sonra Təhsil Nazirliyi yığışdı. Güya ki, biz islahat həyata keçirəcəklər, Təhsil Nazirliyində psixoloq xidmətləri olacaqdır, şagirdlərə yanaşmada yeni məsələlər ortaya gələcəkdir. Nəticə nə oldu? Bir neçə gündən sonra bugün Xəzər rayonunda bir şagird döyüləri öldürüldü. Bu da bunların islahatının nəticəsi. Yəni bunların qafası ilə, bunların düşüncəsi ilə islahat həyata keçirmək olmaz. Ona görə islahat həyata keçirmək olmaz ki, ən gözəl metodları, ən gözəl layihələri, proqramları gətirib Azərbaycan hakimiyyətinin əli ilə tətbiq edirsən, o tamamilə başqa bir nəticə verəcəkdir. Ona görə biz bugün bu problemləri yaşamırıq ki, bizim qanunlar cəmiyyətin normal idarə etməyə imkan vermir. Ona görə ki, o qanunlar hakimiyyət tərəfindən nəzərə alınmır. Ona görə ki, bunların azgöz maraqları, xalqı çapıb talanmaq üçün o korrupsiyoner maraqları hər bir qanundan üstündür, hər cür milli mənafiyədən üstündür. Yurt anlayışından tamamilə uzaq olan adamlardır. Azərbaycan dövləti bugün işgəncə dövlətinə çevrilibdir. Təsəvvür edin, bizim bu yaxınlarda geniş ictimaiyyətin müzakirəsinə təqdim olundu. 21-ci əsrdə öz vətəndaşlarına işgəncə verib öldürən bir dövlət kimi beynəlxalq ictimaiyyətə təqdim olunuruq. Tərtərdə biz bir tərəfdən vətənpərvərlikdən danışırlar, torpaqların müdafiəsindən danışırlar, hərbiyə göstərilən qayğılardan danışırlar. Ancaq o bir tərəfdən, təsəvvür edin, ön cəbhədə olan yüzlərlə hərbiçiyə qarşı ən amansız davranış göstərilib, onu yüzlərlə hərbiçi işgəncəyə məruz qalıb və onlardan 8 nəfəri rəsmən təsdiqlənib ki, işgəncəyə dözməyərək dünyasını dəyişibdir. Bu nə deməkdir? Bu qədər düşməncəsinə, öz erməninin öldürmədiyi əskərlərimizi, zabitlərimizi bugün hakimiyyət işgəncə ilə öldürübdir. Öz hərbiçisinə bu cür düşmən münasibət göstərən, amansız münasibət göstərən bir hakimiyyət hansı mənəvi haqla bundan sonra vətənpərvərlikdən danışa bilər? Bütün cəmiyyətin istənilən bir sahəsini biz götürsək, istənilən qədər problemlər vardır. Çünki Azərbaycan hakimiyyətində olan şəxslər üçün milli maraq anlayışı yoxdur. Biz bayaq diktator rejimlərindən danışdıq, siz klassik diktaturalardan misal gətirdiniz. Bir çox diktatorların demək olar ki, istat elədikləri bir ideoloji yoxdur. Onlar o zorakçılığı, qəddarlığı o ideoloji xatirinə ediblər. Hesab ediblər ki, onların dünya görüşü ən doğrudur. Cəmiyyəti tərəqqiyə aparan, inkişaf aparan ən doğru, yanlış olsa doğru dünya görüşlərdir, ideologiyalardır. Azərbaycan hakimiyyətində isə heç bir ideoloji əsası yoxdur. Bunları hakim komandanı bugün bir araya gətirən yeganə səbəb, yeganə amil məhz hakimiyyətdən bir vasitə kimi istifadə edib ölkəni talamaqdır. Daha çox sərvətə qazanmağa nail olmaqdır. Azərbaycan hakimiyyətinin məmurlarını bugün baxın, nazirlərimizin
sırasına bakın. Nazir mavinlerinin, icra başçılarının, milyarderler, yüz milyonçular, milyonçular yığınağıdır. Oligarkların hakimiyyətidir bugün Azərbaycanda. Və bunlar sadə xalqın, ehtiyac içərisində olan xalqın dərdlərini ona görə heç vaxt başa düşməzlər ki, onlar məhz həmin o sadə xalqın, məhrumiyyət içərisində yaşayan xalqın talanan sərvətləri hesabına o zənginliyi qazanıblar. Onların o komfort yaşayışı, dəbdəbəli, azğın yaşayışı məhz insanların acıları hesabladır. Məhz onların o cür yaşayışı hesabına Azərbaycan vətəndaşı bugün öz övladını müalicə elətdirməyə pul tapa bilmir. Bugün onların o azğınlığının, o talançılığın nəticəsidir ki, bugün Azərbaycanlılar öz vətənlərində vətənsiz olub, işsiz qalıb xarici ölkələrə getməyə çalışırlar. İdeala çevirdilər ki, Azərbaycanda necə çıxıb hansısa bir qərb ölkəsində biz üstübə orada taş özü yaşayışımızı qura bilərik. Və sairə və sairə biz təhsilimizdə, səhiyyəmizdə bugün en sayda problemləri misal gətirə bilərik ki, yəni bu hakimiyyət artıq öz mövcudluğu ilə nəinki xalqın tələblərinə cavab vermir, onun mövcudluğu yeni-yeni problemlər yaradır. Onun bir, belə deyək də, çirçab kimi, irinli yara kimi orqanizmdə qaldıqca o cəmiyyətin yaşayışını, cəmiyyətin gələcəyini, tərəqqisini sıradan çıxartmaqla məşğuldur. Onun gələcəyini, düşüncəsini zəhərlənməklə məşğuldur. Və bu problemlər hakimiyyətin mahiyyətindən qaynaqlanır. Ona görə də bu rejim dəyişmədən, bu hakimiyyət dəyişmədən bizim xalqımıza da mesajımız ondan ibarətdir ki, bizim problemlərin həlli hansısa sahədə, hansısa addımların atılması ilə bağlı deyil. Bizim problemlərimiz bu həlli bu rejimin getməsi ilə bağlıdır və inşallah da yəqin ki, proseslər o istiqamətdə də müsbət alacaq və bunun qarşısını almaq mümkün olmayacaq. Bəy, bu işgəncələrdən danışmışkən, açığı, yəni söhbət inzibati zordan gedir, administrativ terrordan gedir. Mən işgəncələri faktik olaraq belə qiymətləndirirəm və uzun illərdir ki, elə Azərbaycan mətbuatında da bu termindən istifadə edirəm davamlı olaraq, yəni inzibati terror ifadəsindən. Yer gəlmişkən bir başqa ifadə də var, artıq bütün Azərbaycanda yayılıb bu iri boynuzlu məmur terminidir. Əslində, mənə elə gəlir ki, Azərbaycandakı idarə etmənin bir psixi problemləri var, sanki psixopatların idarə etməsidir. Baxın, işgəncə filan bu qədər davamlı inzibati zorun tətbiq edilməsi sağlam ağlın və sağlam məntiqin görsənişi ola bilməz. Mənim məlumatıma görə, bildiklərimə görə, elə hamının da məlumatı və bildikləri daxilində Azərbaycanın hökumətinin bütün mərhələlərdən, bütün məqamlardan olan dövlət məmurları müntəzəm olaraq dünyanın demokratik ölkələrinə treyninglərə gəlirlər. Yəni təlimlərə gəlirlər, konferanslara gəlirlər, seminarlara gəlirlər və tanış olurlar bu dünyada nələr baş verir. Amma öz ölkələrinə qayıtdıqda, yəni Azərbaycana qayıtdıqda sanki belə deyək, gələcəkdən deyil, bir 200 il, 300 il əvvəldən keçmişdən geri qayıtmış insanlar kimi bildiklərini babalarına da vermədən həmin o psixopat idarə etmə məntiqinlə əsaslanaraq idarə etməni davam etdirirlər. Mən bayaq bir faktlar az gəldim. Facebookda cəfəçilərdən biri paylaşmışdı. 3 ayda bunu izləyicilər üçün də xatırladıram, xüsusilə qabardaraq. Son 3 ayda Xalq Cəbhəsi üzvlərinə 52 inzibati həbs tətbiq edilib. Yalnız bir partiyanın üzvlərinə qarşı. Birincisi, bu doğrudan yalnız belə deyək də, administrativ zor deyil. Burada həm də xüsusilə fərqləndirilmiş qaydada siyasi fəallara qarşı ola bilsin burada bu həmin məlumat yalnız Xalq Cəbhəsi üzvlərinə qarşıdır. Burada çoxlu sayda başqaları da var. Belə ümumiləşdirə bilərik ki, hətta bizə məlum olmayan faktlar da var ki, Azərbaycanda deməli son 5-6 ildə davamlı şəkildə hiss olunmadan, xəbər yayılmadan Facebook fəallarına qarşı da inzibati həbslər tətbiq olunur ki, onların bir çoxları bu həbslər barədə məlumat yaymaqdan çəkinirlər. Hər halda onlarla belə faktlardan söhbət gedir. Və indi mən sizə bir müraciət oxuyacağım. Rejimin psixopat, məntiq və təfəkkür üzərindən idarə etməsinin parlaq göstəricilərindən biridir. Sabirabad rayon ziyalıları adından Qənimət Zahidə müraciət adı ilə mənə bir məlumat gəlib. Mən açığı dəqiqləşdirməyə çalışdım ki, bu bir nəfərin mütəşəbbüsüdür, yoxsa ən azı bir neçə nəfərinmi? Adamlar mənə yazdılar ki, xeyr, bir nəfərin deyil, biz bunu 10-15 nəfərlə ən azı son, belə deyək, tekst olaraq üzərində razılaşmışıq və
razılaşmışıq ki, göndəririk. İndi orada hansı mərkəzdə, hansı təşkilatdır, heç bir təşkilat da deyil, bəlkə sadəcə ötəri bir təşəbbüs qrupu şəklində yaradılıb. Mən, baxın, müraciət nədir? Sizə bir neçə minlik müəllimlər, həkimlər, tibb bacıları, feldşerlər, əczaçılar, baytar həkimləri adından müraciət edərək bildiririk ki, rayona, yəni Sabirabad rayonuna polis rəisi təyin olunmuş Cəmalov bugün ziyalı kütləsinə qənim kəsilib. Müəllim axşam yatır, səhər yuxudan duranda cibində narkotik görür, həkimə saxta resept yazdırırlar, alladırlar ki, sən narkomana yazmısan. Eləcə də aptek işçilərinə, şəratma kampaniyasına rəisi müavini Akşin Tağıyev başçılıq edir, zıravi polis nəfərlərindən istifadə olunur. Qaragünə polis bölməsi rayon ziyalıları ilə erməni əsirliyində olanlar kimi davranırlar. Müstəntiq mayor Mahir Nuriyev döyüləndən də alır, döyəndən də alır. Qeyd edək ki, rəis Cəmalovun digər icra başçısı qardaşı Şirvan şəhərində xalqa qan uddurur. Prezident isə bunları əlbəttə görmür. Bu, bir rayonun ziyalıları adından mənə göndərilmiş müraciətdir. Niyə bunu məhz indi səsləndirdim? Ona görə ki, söhbət məhz bu inzibati basqıdan və eyni zamanda bu inzibati basqını axı davamlı olaraq tətbiq edən insanların bir komanda korpusunun hansısa psixoloji bir ovqatı olmalıdır buna uyğun. Mən bu qədər faktları üst-üstə toplayandan sonra tamamilə özümü hər halda haqlı eləyirəm belə qənaətə gəlməkdə ki, bu rejim psixopat bir zümrə tərəfindən həyata keçirilir. Yoxsa başqa izahatı varmı? Əhməd bəy, başqa izahatı var. Nədir izahat? Biz Alman xalqını dünya fəlsəfəsinə, dünya musiqisinə, dünya mədəniyyətinə ümumiyyətlə götürəndə çox böyük nümunələr vermiş bir xalq kimi tanıyırıq. Avropa mədəniyyətinin təşəkkülündə Alman xalqının müstəsna bir rolu vardı. Ancaq Hitlerin yaratdığı rejim elə idi ki, həmin o mədəni Almanları insanları qaz kamerasında boğmaqdan zövq almağa qədər aparıb çıxarmışdı. İnsanlar qan kalabasaları düzəldirdilər, insan dərsindən çantalar düzəldirdilər və milyonlarla insanın qətlindən bir milli qürurun bəslənməsi vasitəsi kimi bəhrələnirdilər. Bu nəyin göstəricisidir? Bu onun göstəricisidir ki, siyasi rejimin xarakterinə uyğun olaraq insanların psixologiyası, psixoloji ovqatı, yanaşma tərzi dəyişir. Və bugün Azərbaycanda əslində baş verən o zorakılıq, işgəncə, anti-insani belə deyək də, olaylar məhz rejimin xarakteri ilə bağlı olan məsələlərdir. Həmin adamlar ola bilsin ki, ayrılıqda götürəndə deyir ki, bugün dövlət aparatında çalışan hər hansı məmur ola bilsin ki, küçədə bir uşağın yıxılmasını görəndə ona əl atıb onu tutaşı yerdən qaldırar. Bir tutaşı hardasa bir yerdə durub qadına, bir başqa qadına yerini təqdim edə bilər. Yəni bir mədəni davranış göstərə bilər. Ancaq o məmur kimi artıq işinin başında olanda, bu rejimin məmuru kimi çalışanda artıq onun psixologiyası da, ağlı da, hadisələrə münasibəti də dəyişir. Niyə? Çünki məhz bugün Azərbaycan hakimiyyəti tərəfindən, İlham Əliyev hakimiyyəti tərəfindən zorakılığa sifariş var. Zorakılıq dövlət siyasətinə çevrilibdir. Niyə? Bunlarda o düşüncə var ki, çünki əməllərinə bələddirlər. Bilirlər ki, onlar boğaza qədər cinayətin içərisindədirlər. Bütövlükdə onların fəaliyyəti kriminal fəaliyyətdir. Rüşvətlə məşğuldurlar, haqsızlıqla insanların hüquqlarını pozmaqla məşğuldurlar, dövlətin qanunlarını ayaq altına salıb tapdamaqla məşğuldurlar və bilirlər ki, bu cinayətkar bir rejimi ayaqda saxlamaq üçün onların düşüncəsi bundan ibarət ki, mütləq insanları müqavimətini qırmaq lazımdır, mütləq insanların etirazını boğmaq lazımdır, zora ehtiyac vardır, zoraşıq tətbiq etmək lazım ki, insanların gözü qorxusun ki, kimsə bunların öz başlılığına, haqsızlığına etiraz eləməsin. Bu artıq yuxarıdan aşağıya doğru hər bir məmura tətbiq olunan bir kriteriyadır, bu hakimiyyətin kriteriyası ki, hər bir məmur bu kriteriyalara cavab verməlidir. Əgər bir müstəntiq zor tətbiq eləmirsə, bir polis rəisi zor tətbiq eləmirsə, o vəzifədə işləyə bilməz. Bir digər hakimiyyətin hər hansı bir daşı strukturunda çalışan məmur öz sahəsində vaxtilə nə üçün biz bu strukturlarla danışırıq? Nəqliyyat sektorunda Ziya Məmmədovun qoçularının taksi şoförlərinin şəhərin ortasında döyüb şirkət etməsinin ilə bağlı nə qədər kadrlar yayılmışdı? Bu bütün sahələrdə biz bundan bağlı örnəklər göstərə bilərik. Yəni bu onunla bağlı ki, hakimiyyət özünü cəmiyyətə xoxan kimi göstərməyə çalışır. Yəni bu çox sanki dişləri iti olan, caynaqları hər an parçalamağa hazır olan bir yırtıcıdır.
Heyət ürək etməsinlər, insanlar cəsarət etməsinlər ki, bunlara qarşı bir müqavimət göstərsinlər, bunların özbaşınalığına etiraz eləsinlər. Bu əslində rejimin özünü qorumaq siyasətidir. Necə ki, kirpi tişanlarını başda çəkib özünü qorumaqla məşğuldur. Biz görmüşük ki, əslində bir hakimiyyətin normal məntiq, normal düşüncə onu tələb edir ki, hakimiyyət özünü xalqa sevdirməklə ayaqda qalmalıdır. Ancaq bunlar, çünki xalqdan gəlmədiklərinə görə, xalqın səsini almadığına görə, mahiyyət etibarilə, düşüncə etibarilə, mənəviyyət etibarilə bu xalqdan olmadıqlarına görə, bunlar xalqı qorxutmaqla hakimiyyətdə qalmağa çalışırlar. Və o bir tərəfdən burada başqa bir faktor da var. Bir halda ki, bu hökumətdə zora bu qədər yaşıl işıq yandırılıb, zorakçılıq dövlət siyasətidir və bundan artıq hər bir məmurun özünü istifadə eləmə istəyi də meydana çıxır. Niyə? Deyir ki, dediyiniz kimi, polis rəisi zor tətbiq edir ki, atamaları qorxudur ki, orada rüşvət ala bilsin, daha çox qazan zəhərlə bilsin. Şey vergi məmuru tətbiq edə bilər ki, bu insanları şərləməklə, həbsə atmaqla, insanları toxmuşdək məbləqdə cərmələməklə, hər hansı bir ziyana məruz qoymaqla, belə bu zorakçılıqla insanları məcbur etməklə çalışırlar ki, onlar öz büdcələrini, öz gəlirlərini artırmış olsunlar. Və burada təbii ki, bunlar o burada hesab olunur ki, hakimiyyətdə ona görə buna göz yumulur ki, həm də bunların xidmətinin qarşılığında bunlara yaradılmış şəraitdir, bu məmurlara yaradılmış şəraitdir. Və hakimiyyətdə o fəlsəfə hakimdir ki, əgər, niyə bunlar korrupsiyaya qarşı mübarizə aparmırlar? Bax, bu sualın cavabı çox maraqlıdır. Təsəvvür edin, gör nə vəziyyətə salınıb ki, ölkə, Avropa Şurası, Parlament Asambleyası qətnamə qəbul edir ki, korrupsiyada adı hallandırılan məmurlar cəzalandırılsın. Yəni, artıq kənar bir beynəlxalq qurum, artıq görür ki, beynəlxalq ictimaiyyət görür ki, bu ölkədə korrupsiya cinayət sayılmır, korrupsiya görür heç kim cəzalandırılmır. Və Azərbaycan dövlətdə heç olmasa Avropa Şurasındasınız deyən, bizlə bir masa arxasında oturursunuz, bu qədər nalayiqliyə getməyin, bu qədər biabırçı hərəkətlərə getməyin, onunca formal hansısa addımlar atın, cəzalandırın deyə mesajlar verilir. Ona görə korrupsiya ilə bağlı bunlar addımlar atmırlar, cəzalandırmırlar ki, birinci korrupsiya bunların hakimiyyətdə olmasının mahiyyətini təmin edir. Bunlar, dox ki, insanlar hansı hissilə hakimiyyətdə ola bilərlər, hakimiyyətə can atara bilərlər. Bir ideoloji dünya görüşünü tətbiq eləmək üçün, xalqa xidmət eləmək üçün, egosunu təmin eləmək üçün və bir də daha çox sərvət əldə eləmək üçün bunları hakimiyyətdə saxlayan motiv, hakimiyyətdən bu gün 4-50 yapışmalarının əsas səbəbi odur ki, hakimiyyətdə qaldıqları hər günü bunlar gəlir hesab edirlər. Hesab edirlər ki, bir çex işlədirlər, bir zavod işlədirlər. Hər günlük gəlir hesab edirlər ki, bu gün nə qədər qazandı. Hakimiyyətdə qalmalarının səbəbi, mahiyyəti bundan ibarətdir. Və ona görə korrupsiyaya qarşı bunlar tədbir görə bilmirlər. Korrupsiyaya qarşı mübarizə aparmaq istəkləri yoxdur. Digər bir tərəfdən, aşağılara, İlham Əliyev səviyyəsində, aşağıların korrupsiyonel fəaliyyətlərinə də ona görə göz yumulur ki, əgər o məmur korrupsiyayla məşğul olmasa, o məmur qanunsuzluqla məşğul olub, özünə sərvət toplamasa, nəyə görə bu hakimiyyəti qorumalıdır, nəyə görə özü xalqın nifrətinin, qəzəbinin hədəfində çevirməlidir, nəyə görə ictimai rəydə özü haqqında mənfi imici yaratmalıdır, deməli, bunun bir kompensasiyası verilməlidir. Yəni, o hakimiyyət olduğunda, istənilən məmura yanaşın, istənilən məmurun davranışına baxın, o hesab edir ki, dükkanını qoruyur, o supermarketini qoruyur, o hakimiyyət küsün sanki elə qoruyurlar. Hakimiyyətə münasibət ondan ibarət ki, bu hakimiyyət kesin, mən hiç kimi qazana bilməyəcəm. Bunlar ancaq gəlir mənbəyə kimi baxılır. Ona görə də bu sistem bütövlükdə bu korrupsiyalaşmış bir sistemdir və bunların qaldıqsa bu cəmiyyətə problemdən başqa heç nə bəxş eləməyəcəklər. Və bəzən ona görə bunların islahat söhbəti gülməli görsənir ki, sanki bunlar hansısa problemləri həll etməklə məşğuldur. Birinci, əgər cəmiyyətdə islahat həll etmək istəyirsənsə, özünü islah eləməlisən. Özünüzü islah eləməlisən, korrupsiyadan qurtulması. Dediyim səbəbdən də korrupsiyadan bunların qurtulması mümkün deyil. Mümkün deyil, çünki təsəvvür tərzidir, dünya görüş tərzidir. Üzr istəyirəm, ona vurğulayım ki, yəni o səbəbdən də, həmin zorakçılıq məsələsi də həmin səbəbdən qarşısını ala bilməz. Çünki o zorakçılıq da korrupsiyanı bəsləyən məmurlara o hüququn üstündə olan, hüququ ayaq altına taxtalığa çevirən o zorakçılıq hüququnun verilməsi də həmin korrupsiya maraqlarına xidmət etmək üçündür. Həmin korrupsiya maraqlarını təmin etməkdən ötürü. Ona görə də Azərbaycan hakimiyyəti bunu bir psixoloji problem kimi qəbul etmək açıq o baxımdan doğru hesab eləmirəm. Bu sadəcə olaraq bunların yaşam fəlsəfəsidir. Bu bunların həyata baxış fəlsəfəsidir. Necə ki bir cinayətkarı götürün, normal bir cinayətkarı götürün, onun düşüncəsində tamamilə məsələlərə rasional yanaşa bilir, tamamilə baş verənləri doğru düzgün qiymətləndirə bilir. Sadəcə onun həyat tərzi, yaşayış tərzi nədən ibarətdir? Kimin evinə girib oğurluq eləməkdir. Bu bunun həyat tərzi, dünya görüşüdür.
kimisə cibinə girməkdir, kimisə zor tətbiq edib onun əlində olanı əldən almaqdır, hansısa cinayət əməllərinə getməkdir. Bunların da həyat tərzi bunun üzərindədir. Dünya görüşü bunda bu formada formalaşıb. Bunlar hesab edirlər ki, oğurlamasalar, hakimiyyətdən talamasalar, hakimiyyət yoluyla qazanc əldə eləməsələr, hakimiyyət yoluna kimisə şərli bir çərə atıb onun var yoxunu əldən almasalar, başqa cürü bunlar anormal sayılır, onu səfəli sayılır, onu fərasətsizlik sayılır. Hesab edilir ki, normal insan, doğru insan bu cür olmalıdır. Və bunlar öz baxımdan ona görə bir-birlərində bunlar anormal insanlar kimi yanaşmalar. Hesab edilir ki, əslində təqdir olunan bir fəaliyyətlə məşğuldurlar. Baxın, mən bütün bu korrupsiyanı sərbət toplamaq ehtirasının bir vərdişə çevrilməsini və bu vərdişin insanları hətta hərdən bütün komandanı belə psixi cəhətdən necə deformasiyaya uğratdığını tarixi faktlardan istəyirəm, belə deyə, bir qədər müqayisə üçün gətirim. Birincisi, elə bizim bu dəqiqə YouTube üzərindən və yaxud Facebook üzərindən izləyicilərimizə belə bir müraciət eləmək istəyirəm ki, psixi baxımdan sağlam olan, psixikası yerində olan bir adam niyə bu qədər var dövlət, həm də haram, yəni qazanılmamış, normal, belə deyək, əmək, intellekt sərf etmədən qazanılmamış sərvətin peşində olsun? Psixi baxımdan sağlam olan adam öz ölkəsində diktatura yarada bilərmi? Bu sualdır, yəni sadəcə olaraq izləyicilər üçün. Amma bir tarixi örnəkləri də gətirmək istəyirəm. 20-ci əsrdə, lap çox uzağa getməyək, bir neçə, belə deyək, diktator var ki, bunlar bir-birindən, bunlar bütün başqalarına nümunə kimi göstərilir, əlbəttə, negativ nümunə kimi. Stalin haqqında çoxlu sayda araşdırmalar olub, bu gün də davam edir və ümumi qənaət belədir ki, Stalin bəlli bir mərhələdən sonra dərinləşmiş şizofreniyaya mübtəla olub. Vladimir Lenin, adam xüsusilə ömrünün son bir neçə ilində həmin psixi problemlərdən əziyyət çəkib. Mao Tse-dunun özünün psixi durumunun yerində olmadığı barədə kəsin elmi tarixi qənaətlər var. Adolf Hitlerin hətta psixi baxımdan belə deyək də, başının vintlərinin yerində olmadığı barədə çox möhkəm qənaətlər var. Mən əlbəttə bütün diktatorları bu şqalıya aid eləmək istəmirəm. Sizin dediklərinizlə də şərikəm ki, mütləq və mütləq bütün bunların hamısı dəlilik və psixi pozuntu əlamətləri deyil. Amma mənim kənar bir mütəxəssis olaraq, kənar bir müşahidəçi olaraq şübhələnməm üçün böyük əsaslarım var əlimdə. Tarixi örnəklər var, həmin örnəkləri bugünün üzərinə tətbiq eləmək heç bir xüsusi çətinlik yaratmır. Baxın, siz bunu necə dəyərləndirirsiniz? Ölkənin müdafiə sənayesi naziri indi ölüb, Allah rəhmət eləsin. Amma məlum olur ki, ölkənin müdafiə sənayesi naziri, ölkənin müdafiə qabiliyyətindən oğurluğun təşkilatçılarından biridir. Məsələn, baş nazirin Azərbaycanda bir müavini var, özə deyəsən birinci müavindir, Yaqub Eyyubov. Bütün dünyaya da vitrin olaraq təqdim edirlər, Azərbaycana gələn yüksək rütbəli qonaqları da gedib aeroportdan o qarşılayır, apar İlham Əliyevə təhvil verir. Adamın Bakı şəhərində hər halda bir neçə yüz ən ölü yerindən mənzili var. Böyük şirkətləri, böyük kapitalı müxtəlif sahələrdəki korrupsiyanın təşkilatının təşkilindən əldə etdiyi. Amma adam Hyatt Regency otelində yaşayır. Baxın, bu nə anlayışdır? Yəni, baş nazirin müavini niyə Bakı şəhərində xidməti evi də şəxsi yüzlərlə evi olmasına baxmayaraq gedir, Hyatt Regency otelində yaşayır, bir həftə yaşamır, bir ay yaşamır, iki ay yaşamır, illərlə orada yaşayır. Və bu anlayış nədir? Bunu Azərbaycan xalqı necə qavramalıdır? Nəylə izah eləməlidir? Tamam, oğurluq başa düşdük, sərvət iddiası başa düşdük. Get, mənim bir villa tikdir, oğurlamışsan, orada yaşa. Amma bu nə davranışdır? Yəni, bunu başa düşmək lazımdır, doğrudan doğruya başa düşmək lazımdır. Ən azından ona görə başa düşmək lazımdır ki, nəyin belə olmamalı olduğu haqqında bir qənaətlər daşlaşsın, yaransın bütün cəmiyyətdə. Niyə belə olurlar bunlar? Niyə bunu belə eləyə bilirlər? Hansı təsəvvürlə? Sadəcə uğurlamaq mı, yoxsa psixoloji deformasiya nəticəsində belədir? Kəlmət bəy, siz sonuncu olaraq qeyd elədiniz, o psixoloji deformasiyanın nəticəsi saymaq olar.
Bu üçün Azərbaycan hakimiyyətində təmsil olunmuş insanların mənəvi baxımdan bir çox göstəriciləri demək olar ki, qüsurludur. Bir insan təbii ki, öz xalqından uğurlamaq üçün mənəvi baxımdan qüsurlu olmalıdır. Bir insan bir insana işkəncə vermək üçün mənəvi baxımdan insani dəyərlərdən uzaq olmalıdır. Bir insan efirə çıxıb xalqın üzünə məhrumiyyət içərisində yaşayan, səfalət içərisində yaşayan, işsiz qalan və əmək haqqı ilə öz ailəsini keçindirə bilməyən bir xalqın üzünə sən yaxşı yaşayırsan deyə bilmək üçün, belə bir açıq yalan danışa bilmək üçün təbii ki, mənəvi baxımdan qüsurlu olmalıdır. Və bu mənəvi baxımdan qüsurlu olan insanların da sırasında qatılmaq üçün insanlar bəzən o insanların sərvət istəyi, hakimiyyət istəyi o qədər güclü olur ki, özünün kənarda olan qoruyucu mənəvi dəyərlərini də qurban vermiş olur. Biz axı bir çox nümunələrə şahidik ki, hətta bugün demokratik düşərgədən satılıb, öz mövqeyini dəyişib hakimiyyət düşərgəsinə gedən adamlar vaxtı ilə hansı mövqedən çıxış edirlər, hansı mənəvi dəyərlərə sahib edirlər və bugün xidmət elədikləri rejimin cərgəsində hansı mənəvi göstəricilərlə, mənəvi problemlərlə onlar bizim qarşımıza çıxırlar. Yəni bu baxımdan bu bir mənəvi qüsurdur və burada belə deyək, diqqəti çəkən odur ki, azğınlıq bəzən insanı doğrudan da anormal təzahürlərə meyillətdirir. Bunlar dünyanın hər zövqünü hesab edirlər ki, görürlər. Əllərin altında mütləq bir hakimiyyət var, mütləq iradiyə sahibdirlər. Geniş maddi imkanlar var. Həyat bunlar üçün sanki tükənibdir. Bayaq deyirsiniz, məsələn, Yaqub Eyyubov gedib oteldə yaşayır. Artıq evi onun üçün evlilikdən çıxıbdır. Ev, onun ev düşüncəsi, ev şuuru onun üçün mənasını itiribdir. Çünki bu artıq özü üçün bir eksotika yaradır. Yəni bunların dünya görüşləri də, belə deyək də, səviyyələri də o qədər aşağıdır, o qədər məhduddur ki, bunlar öz aləmlərinə bir eksotika yaradanda, həyatlarında maraqlı bir şey yaradanda, bu bir psixopatın həyata baxışı kimi çıxır, bir psixopatın anormallığı kimi çıxır. Çünki insanın bir, belə deyək də, həyatda o rəngarəng çalarlar görməsi, hansısa yeni hisslər, yeni duyğular yaşaması üçün onun zəngin dünya görüşü olmalıdır, zəngin mənəviyyatı olmalıdır. Və o baxımdan bunlarda bir mənəvi kasadlığı nəticəsi ki, bunlar öz həyatlarını rəngarəng eləmək istəyəndə, indi elə məsələlər var ki, burada bunu deməyə ehtiyac yoxdur, məmurların həyat tərzi ilə bağlı nə qədər müxtəlif xoşa gəlməz faktlar, söhbətlər yayılmaqdadır. Çünki bunlar sanki bezdikləri, doyduqları, bunlar üçün tükənmiş həyatı bu cür anormal əməllərlə özləri üçün maraqlı etməyə çalışırlar. Bu daha çox bəlkə də bununla bağlı olan bir məsələdir. Yəni bu belədir ki, belə bir məsələ ki, bunlar müxtəlif aspektlərdən yanaşmaq olar, müxtəlif cür izahlar vermiyorlar. Ən əsası da ondan ibarətdir ki, əgər bir rejimdə ki, bir hakimiyyətdə ki, hüquq anlayışı yoxdur, bir hakimiyyətdə ki, milli mənafi anlayışı yoxdur, bir hakimiyyətdə ki, hər hansı bir insani dəyər anlayışı yoxdur, o hakimiyyətdən hər hansı yüksək mənəvi göstəricilər gözləməyinə dəyməz və istənilən biz belə deyək də psixoloji baxımdan, mənəvi baxımdan absurd hərəkətləri, anormal hərəkətləri, davranışları gözləyə bilərik. Yəni burada qeyri-adi bir şey yoxdur. Yəni təəccübün fövqünə qalxmış və adiləşmiş bir prosesə daxil olub Azərbaycan. Mən sizə bir fakt deyim. Məsələn intiharları araşdıranda mən sizə bir fakt deyim. İntihar psixologiyasında belə bir şey də var ki, intihara bir çox hallarda insanlar həyat tükənəndə gedirlər. Dolayısıyla məsələn çox böyük maddi imkanı olan imkanlı şəxslər olub ki, onlar binadan özünü aşağı atıblar. İntihara gedib görüb başqa dünyada nə vardı. Yəni bu insanların belə deyək də həyatı özləri üçün tükətməsini, artıq maddi imkanından həyatı özləri üçün hər həyatın belə deyək də bunların anlayışında həyatın zövqü nədən ibarətdir? O bioloji zövqlər ki var, o bioloji zövqlərdən kənarda bunların həyat anlayışı yoxdur, həyatdan zövq almaq anlayışı yoxdur. Onu o qədər tükəndirdilər ki, onunla artıq həyat bunlar üçün gəlib uçurumun kənarına çıxıb, indi bu cür eksotikalarını yaratmaqla çalışırlar ki, özləri üçün hansısa yeni çalarlar yaratsınlar ki, həyatdan bunlar dəllərini üzməsinlər. Yeri gəlmişkən intiharla bağlı, mən bayaq Facebookda qarşıma çıxdı, Bəxtiyar Hacıyevdən bir şok xəbər öyrəndim onun paylaşımından ki, bu ilin nə qədər 100 gündür də təxminən keçib, bu ilin başlanğıcından 100 gün keçib, hər halda Bəxtiyar bəy yazmışdı orada, mən təbii ki, bu darmacalda dəqiqləşdirə bilmədim və güvənirəm Bəxtiyar Hacıyevin araşdırmalarına. Bir çox baxımdan çıxardığı qənaiyyətləri də bölüşürəm. Azərbaycanda 100 gün ərzində 63 intihar hadisəsi baş verib. Amma bu sizin dediyiniz o sosial qudurğanlıq səbəbindən deyil, sosial səfalət
səbəbindəndir. 63. Yəni gəlmək çox ağır, ağır bir göstəricidir. Doğrudan da insanlarımız bugün niyə intihara gedirlər? Ona görə bunun səbəbləri sosial səbəblərlə bağlıdır. Bu insanların psixikasında baş verən anormalıqlarla bağlı deyil. Və həmin vətəndaşlarımızı biz hər biri ilə bağlı məlumatları araşdırsaq, bəlli olur ki, onun ya ödəyə bilmədiyi kredit vardır, ya ödəyə bilmədiyi mənzil kirayəsi vardır, ya ailəsinin hər hansı bir ehtiyacını ödəyə bilmir və insanlar ümitsizlik içərisində çabalayırlar. Və insanların hər birinin də psixologiyası yaşadığı bu məhrumiyyətləri, çətinlikləri qaldırmaq iqtidarında deyillər. Onlara dəstək olmayanda, onlar öz ölkələrində, öz dərdlərində, öz problemlərində çarə tapa bilməyəndə, ən aydın məişət problemlərini həll edə bilməyəndə insanlar dərin mənəvi böhrana düçar olurlar, məyuslaşırlar və həyatdan artıq yaşamaq onlar üçün mənasını itirir. Onlar artıq o qədər gücsüzləşirlər ki, özləri həyatlarını öz gözlərindən salırlar, həyatdan tamamilə üz çevirirlər. Və çıxış yolu kimi hesab edirəm ki, doğrudan da bu acizlikdir. İntihar yolunu seçirlər. Təbii ki, bu olmamalıdır. Bu, əgər biz doğrudan da intihar yolunu seçməyə gəlib çıxmışıqsa, bu bir günahdır, bu bizim bir acizliyimizin göstəricisidir. Deməli, bizim qarşımızda başqa yol bulmalıdır, biz əslində mübarizə yolunu seçməliyik. O baxımdan bu təkcə həmin intihar edən şəxslərin problemi deyil. Bəlkə də demək olar ki, həmin anda o necə mübarizə yolunu seçsin? Axı bu səbəb deyil, bu nəticədir. Bizi bu nəticəyə gətirib çıxarıblar. Toplum olaraq biz hər birimizi bu cür təhlükələr gözləyir. Və biz öz taleyimizə bicanə qalmış olsaq, biz öz ölkəmizdə dəyişikliklərə nail ola bilməsək, biz ölkəmizi bu kriminal rejimdən azad etməmiş olmuş olsa, azad edə bilməsək, kim təminat verir ki, həmin intihara məcbur olan insanların üzləşdikləri problemlərlə sabah bizim bugün laqeyd qalan, etinasız qalan vətəndaşlarımız üzləşməyəcəklər. Ona görə bu millətin problemidir, bu xalqın problemidir və o təkcə o ölənlərin ailəsinin problemi deyil, onların yaxınlarının problemi deyil və bu millətin başına gələn fəlakətdir və bu vəziyyət davam elədikcə, bu çətinlik davam elədikcə bu statistika artmağa da davam eləyəcəkdir. Və ona görə xalqımız bilməlidir ki, bugün insanlar baxın, hansı vəziyyətə salırlar, təhsildə öldürürlər. Təhsildə artıq biz iki körpə balamızın bayaq haqqında danışdıq, ölümünü haqqında danışdıq, onu kədərlə qeyd elədik. Hərbidə öz vətəndaşlarımızı, öz hərbçilərimizi öldürürlər. İnsanları özlərini öldürməyə vadar edirlər. Yəni, artıq cəmiyyət elə bir qara bir bulud çöküb ki, Azərbaycan xalqının üzərinə. İnsanlar sanki özlərini tamamilə öz vətənlərində atılmış, tənha, kimsəsiz, məyus, gücsüz hesab edirlər. Mən bugün Gürcüstandayım və buradan sizlə danışıram. İnanın ki, ünsiyyətdə olduğum gürcülərdə elə bir psixoloji rahatlıq, elə bir məmnunluq, həyata münasibətdə məmnunluq görürəm ki, hər bir insan özünü, söhbətlər olur, hər bir insan görürəm ki, özünü, mən elə Avropada misal gətirmirəm. Bizə qonşu olan, mental baxımdan bizə yaxın olan Gürcüstandan ona görə misal gətirirəm ki, Gürcüstan maddi sərvətlər baxımından bizdən kasıb olan ölkədir. Keçmiş baxımından bizdən eyni keçmişdən gəlir. Bir çox dəyərlər baxımından, həyat tərzi baxımından bizə yaxın bir ölkədir. Ancaq bugün Gürcü xalqının seçdiyi hakimiyyətə sahib olması, bu ölkədə demokratiyanın olması insanların həyata baxışını tamamilə dəyişib. Heç kim artıq onun özünün şərlənəcəyini, qanunu haqqının pozulacağı əndişəsində deyil. İnsanlar dövlətdən hər hansı özlərinə təhlükə gözləmirlər. Azərbaycan vətəndaşı dövlətin terroru ilə üzbəüzədir. Əgər cəmiyyətin bir problemi varsa, insanlar ilk növbədə dövlət bu məsələdə necə yardımcı olacaq? Dövlət hansı addımları atacaq deyib düşünür. Yəni, öz problemində bir həllinə, ictimai problemin həllində köməkçi bir mənbə kimi dövlətə baxırlar. Ancaq Azərbaycan vətəndaşı nə edir? Azərbaycan vətəndaşı hər şey eləməyə hazır ki, özünü dövlətdən gələn təhlükədən qorumaqla məşğul olsun. Azərbaycan vətəndaşı dövlətə problemlərin dəstək olan, problemlərin həllinə yardım edən bir vasitə kimi deyil, onun əslində daha ağır problemə məncəliyə salacaq bir vasitə kimi baxır. Əlbəttə, mən həbsxanada olduğum kolonda mindən artıq tutaq var idi. İnanın ki, onların 80% orada olmamalı insanlar idi. Onların bir çoxu şərlənərək oraya atılmış insanlardır. Etdiyi cinayət əməlinə görə adekvat cinayət almamış insanlardır. Və bu konveyer işləyir ölkə üzrə. Hər il minlərlə insan bu konveyerin qurbanı olur, bu şər aparatının qurbanı olur. Yəni, Azərbaycan xalqının əslində milli mövcudluğu təhlükə qarşısındadır. Bu təkcə fiziki mövcudluqdan ifadə olunmur. Bunlar hakimiyyətdə qalıb, bir milləti millət eləyən dəyərlər vardır. Bir xalq, mexaniki toplum deyil ki, bir ərazidə milyonlarla insan bir araya gəldi, xalq oldu. Bir xalqı birləşdən xalq eləyən
Mənəvi dəyərlər vardır. Və bugün bu rejimin mövcudluğu o mənəvi dəyərləri bizim əlimizdən alır. O mənəvi dəyərləri yıpradır. Mənəvi dəyərləri yıpranmış bir xalq öz problemlərini həll etmək iqtidarında deyil. Müasir dünyanın çağırışlarına cavab vermək iqtidarında deyil. Azərbaycan xalqı əgər bugün ölkəmizdə yaltaqlıq kütləviləşirsə, yalan kütləviləşirsə, oğurluq kütləviləşirsə, ədalət anlayışı aradan qalxırsa, haram halal anlayışı ortadan götürülürsə, bu xalq necə ayaqda qala biləcəkdir? Bu xalq necə öz problemlərini həll edə biləcəkdir? Bu xalq hansı mənəvi dəyərlərə, hansı maddi resurslara istinad edib öz problemlərini həll edə biləcəkdir? Və hakimiyyət bunu, bu şeyləri həm də ona görə dəstəkləyir, bu şeyləri ona görə qabarıq formada həyata keçirir ki, bilirsiniz, sosial ziddiyyətlərin mahiyyətində o durur ki, fərqli dünya görüşlər arasında konfliktlər yaranır, bu qaçılmazdır. Ancaq Azərbaycan hakimiyyəti çalışır ki, Azərbaycan xalqını da mənəvi baxımdan özünə tay etsin, özü kimi mənəvi baxımdan köşkə məruz qoysun ki, xalqla bu hakimiyyətin arasında hər hansı sosial kataklizm, sosial konflikt yaradan dəyərlər olmasın. Təsəvvür edin, əgər xalq yalana öyrəşibsə, yalanı normal qəbul edirsə, onda seçkinin saxtalaşdırılmasına nəyə görə etiraz eləməlidir? Seçkinlə bağlı yalan səsləndirilən rəqəmlərə nəyə görə etiraz eləməlidir? Məmurun ədalətsiz, əgər xalq ədalətsizliyi normal bir həyat tərzi kimi qəbul edirsə, rüşvət verib gedib qanunların ona verdiyi hüququ almağı normal qəbul edirsə və buna məcburdursa, məcbur olduğuna görə də sonra bunu adiləşirsə, adi qəbul edirsə, dövlətin ədalətsiz fəaliyyətinə, hakimiyyətin ədalətsiz fəaliyyətinə xalq necə etiraz edə bilər? Yəni, bütün bunlar bəzən bizə elə gəlir ki, bunlar təkcə bunların acgözlüyündən, korrupsiyonerliyindən, var dövlət toplamaq ehtirasından yaranır. Və bu, bunların həyat tərzindən doğan görüntülərdir. Yox, bu həm də cəmiyyətə yönəlik bir siyasətdir. Ona görə bu siyasəti həyata keçirlər ki, xalqı da öz taylarına çevirsinlər. Bugün Azərbaycan efirinə baxın. Efirdə mənəvi baxımdan insanların qarşısında çıxmağa heç bir haqqı olmayan insanlar bugün Azərbaycan xalqına əxlaq tərsi keçir. Azərbaycan cəmiyyətini düşündürəcək bir mövzu Azərbaycan efirində tartışılmır. Ən adi, primitiv məsələlərdən insanların başını allatmağa çalışırlar. Bugün şovmenlərlə Azərbaycan xalqına insanın necə olması nümunəsini göstərməyə çalışırlar. Azərbaycan xalqına qarşı, siz burada bayaq dövlət terrorundan başlayırsınız. Azərbaycan xalqına qarşı bugün mənəvi terror həyata keçirilir. Elə ifadələr efirdə işlərdir, elə hərəkətlər təlqin olunur ki, cəmiyyətin mənəviyyatı çöşdürülsün. Cəmiyyət mənəvi baxımdan çöşdürülsün ki, bu insanlar hakimiyyətdəşləri özlərindən fərqli saymasınlar. Bir çox hallarda bəzən fikirlisini yaşadığımız ölkədə də, Fransada da insanlar nəyə görə etiraz edirlər? Görəndə ki, onların haqqına təcavüz olunub, onların daşı maraqları səs verib seçdikləri, etimad elədikləri hakimiyyət tərəfindən və yaxud da hər hansı bir seçili orqan tərəfindən müdafiə olunur, bu cəmiyyətdə etiraz da yaradır. Ancaq Azərbaycanda ki, bunlar onu yaratmağa çalışırlar ki, sən mənə çox da ki, səs verdiyim, vermədim, mən yalan danışa bilərəm, sən bunu normal qəbul eləməlisən. Mən məhkəmədə istədiyim, rüşvət alıb istədiyim hökmü çıxarda bilərəm, sən bunu normal qəbul eləməlisən. Məhkəmədə çünki məhkəmə hökmü pulla satılır, bazarda kartoşka kimi məhkəmə hökmü pulla satılır. Sən gedib öz övladını səhiyyədə normal müalicə elətdirə bilmirsən, normal müəllim yanında məktəbdə təhsil verə bilmirsən, sən burada anormal heç nə yoxdur, çünki müəllimə sən rüşvət verməsən, aparıb onu çalışdırmasan əlavə, sən təhsil ala bilməsən, heç bunu heç umma cünən. Yəni, bütövlükdə sistemə inteqrasiya eləməkdir. Azərbaycan xalqını mənəvi baxımdan, psixoloji baxımdan öz anormal sistemlərini inteqrasiya eləmək siyasəti aparır. Və hesab edirəm ki, artıq gəldiyimiz nöqtə kifayət qədər təhlükəlidir. Bu bir milli təhlükəsizlik problemidir. Çünki bu problemlərin öhdəsindən gəlməsək, biz Azərbaycan xalqı olaraq problemlərimizi öhdəsindən həll edə bilməyəcəyik. Dövlət nədir? Dövlət cəmiyyətimiz belə deyək, bəzən biz dövlətə kənar bir təsirat kimi baxırıq. Dövlət nə zaman meydana çıxdı? Milli dövlət, müasir dövrdə ümumiyyətlə, politoloji baxımdan dövlətlərin yaranması, millətlərin yaranması ilə bərabər aparılır. Yəni, bir millətin millət olması, onun dövlətə sahib olması lazımdır və niyə dövlətə sahib olması lazımdır? Niyə dövlət olmayan millət sayılmır, xalq hesab olunur? Ona görə ki, dövlət millətin iradəsini ifadə edir. O iradəni ifadə edən dövlətin də qarşısında duran əsas vəzifələr vardır. Onun üzərində düşən missiya vardır. Ümumi milli problemlər vardır. Ümumi milli hədəflər vardır. Milli maraqlar, mənafələr vardır. O problemləri həll etmək üçün Azərbaycan xalqı
bu dövlətdən, belə bir dövlətdən məhrum olduğuna görə bizim milli təhlükəsizliyimiz bugün təhdid altındadır. Azərbaycan xalqı onun milli varlığına, milli dövlətçiliyinə yönəlmiş təhlükələrdən sığortalanmayıb, onlardan qorunmaq imkanına malik deyil. Çünki onun dövləti bu xalqın milli mənafələrini, milli maraqlarını qorumaqla deyil, məhz hakimiyyətdə olan bir ovucun belə deyək, var dövlət toplamaq, sərvət toplamaq ehtiyacını qarşılamaqla məşğuldur. Bəy, deməli, bütün hallarda bir alternativ olmalıdır. Yəni, bu dünyadan özünü məhrum etmək qərarı vermiş insanların alternativsizliyi yox. Elə bu alternativ məsələsindən də çıxış edərək, mən bu günlərdə bir qədər də, hər halda belə hesab edirəm ki, süni şəkildə aktuallaşdırılmış bir məsələ ilə bağlı istərdim müzakirəni davam edətdirək. Seçki məsələsi ilə bağlı. Hətta bəzi proqnozlar da var ki, bu gözlənilən, qarşıdan gələn parlament seçkiləri əvvəlki seçkilərə nisbətən daha demokratik ola bilər, daha azad ola bilər, bəziləri çox qabağa gediblər, deyirlər ki, ümumiyyətlə demokratik seçkilər olacaq. Bu hakimiyyət, bu rejim, bu İlham Əliyevin hakimiyyəti Azərbaycanda demokratik demirəm, nisbi demokratik seçki keçirə bilərmi? Əhməd bəy, bu sualınız yerinə düşdü və hesab edirəm ki, bu həm də ona görə yerinə düşdü ki, son vaxtlar Milli Şuranın, demokratik qüvvələrin miting çağırışlarına qarşı belə bir fikir də səslənir ki, güya ki, alternativ, daha doğru alternativ yol, cəmiyyətdə demokratik dəyişikliklərə nail olmağın yolu seçkilər yoludur. Təbii ki, biz xalq cəbhəsi olaraq, Milli Şura olaraq seçkilərə hər zaman xüsusi önəm vermişik və Azərbaycan cəmiyyətində dəyişikliklərin yolunu hər zaman özümüz də seçkidə görmüşük. Ancaq söhbət ondan gedir ki, bugün ölkəmizdə seçki deyilən bir şey yoxdur. Seçki institutu Azərbaycanda bugün demək olar ki, ləğv olunubdur. Və məhz mitinglərə qarşı seçkiləri qoymaq o baxımdan əsassızdır. Ona görə ki, mitinglərin əsas məqsədlərindən biri demokratik seçki mühitinə nail olmaqdır. Və bu fikri səsləndirənlər, mən hesab edirəm ki, mitingləri gözdən salmaq üçün, hakimiyyətdən gələn təlimatlarla mitingləri gözdən salmaq üçün birdən-birə necə gözdən salmaq olar, mitinglərə qarşı necə təbliğat aparmaq olar? Güya ki, bunlar seçkini alternativ kimi görürlər. Biz seçkini alternativ görmürük. Biz seçki partiyası deyirik, biz seçkiləri rədd edirik, sistemdən xaric bir müxalifət seçkiləri ləğv elədiyimizə görə biz mitinglərdən yapışmışıq. Əksinə, tamamilə əksinə, biz məhz Azərbaycanda demokratik seçkilərin olması üçün mitinglərə tərəfdarıq, mitingləri keçirmək istəyirik və hesab edirik ki, burada mən toxunacağım, digər məsələlərin həlli də məhz bu mitinglərdən keçir. Və gələk bu seçki məsələsinin gündəmə gətirilənlərin üzərinə. Bu, bildiyiniz kimi, real hərəkatı tərəfindən, real partiyası tərəfindən gətirilən bir tezisdir. Mən sual edirəm. Bəs indiyə qədər ki, bugünə qədər ki, seçkilərdən niyə istifadə edib siz ölkədə demokratik dəyişikliklərə nail olmamısınız? Bugün hətta sizin bugün partiyanın rəhbərliyində olan şəxslərin hətta bu saxta seçkilərdə özlərinin qəbul edildiyi reallıq ondan ibarət olub ki, özlərinin qəbul edildiyi, hakimiyyətin verdiyini biz saymırıq. Özlərinin etiraf elədiyi göstərici olub ki, ən yuxarı halda 3-cü, 4-cü yerləri nəticələri göstəriblər. Əgər o zaman sizin müxalifətçi imiciniz indikindən daha çox uydursa və bu rejimə qarşı müxalifətçi kimi cəmiyyətə təqdim olunurdursa, o zaman o imicdən siz adi bir dairələrdə müsbət yaxşı nəticələr göstərə bilmədinizsə, o seçkilərdə qalib ola bilmədinizsə, indi bütün bu ictimai qınaq üzərinizə gələndən sonra, hakimiyyətin xeyrinə lobbiçilik fəaliyyətiniz ictimai üçün faş olandan sonra, imiciniz tamamilə bərbad olandan sonra, bundan sonra hansı seçkilərdən siz, hansı üzdən bu xalqı siz öz arxanızda gəlməyə daşı meydanlara səsləyəsiniz? Xalq sizin arxanızda gələrmi? Siz demokratik müxalifətçi kimi göründüyünüz və xalq sizə səs verməmişsə, üçüncü, dördüncü nəticələr göstərmişsinizsə, bundan sonra siz bu xalqın səsini necə alasınız? İkinci bir tərəfdən, başqa bir məsələ də var burada, onu mən xüsusi qeyd eləmək istəyirəm. Burada bu məsələnin, belə deyək də, əsas insanları yanıltmaq nöqtəsi ondadır ki, əgər seçkiyə insanların inamı yoxdursa,
Azərbaycanda deyirik ki, seçici xalqın inamı yoxdur. Biz seçicidə iştirak edən insan kimi, Qənat bəy, mən sizə deyə bilərim ki, ən yaxşı halda 20-25% insanlar seçiciyə gəlir. Onun da bir səci hakimiyyətin inzibati resursları hesabına. Niyə gəlmir yerdə qalan 80%? Ona görə ki, seçicilərə inanmır. O 20-25% içərisində bir 10% hakimiyyət, 15% hakimiyyətin resursları hesabına gətirdik karusel və inzibati resursları. Onlar heç vaxt bu siyasi mübarizədə iştirak eləmirlər. Çünki kimisə göstərişlə gəlib əgər seçicidə iştirak eləsə, bunlar sabah meydanda olmayacaq. İndi mən həmin dostlarımıza sual verirəm. Əgər insanların seçki inamı yoxsa, seçkiyə gəlmirlərsə, sabah seçkidən istifadə edib sən meydana kimləri çağırarsan? İnsanlar inanmadıqlarına, səs vermədilər seçkiyə görə meydana mı çıxacaqlar? Yəni burada məntiq görürsünüz, burada məntiq itir. Bir halda ki, siz məntiqlə bunların dediyi fikirlə nə ibarətdir? Biz seçkiyə gedəcəyik, insanlar səs verəcəklər, sonra biz xalqı çağıracağıq, səslər saxtalaşdırılır, xalqı çağıracağıq meydana, miting edəcəyik və daşı nəticələri qorumağa çalışacaq. İnsanlar seçkiyə gəlmirlər. Niyə gəlmirlər? Çünki seçki mühiti yoxdur. Seçki kampaniyası aparılmıyor. Seçki kampaniyasında təbliğat üçün verilən müddət 20 gündür. 20 gündə siz hansı kampaniyanı aparasınız? Hansı təbliğat aparasınız? Cəmiyyəti necə səfərbər edəsiniz? Hansı resurslarla? Bugün dairələr üzrəsini verməyə namizədləriniz yoxdur. 5-10 dairədən başqa namizədiniz yoxdur. Və insanlar inanmadır seçkiyə görə hansı məntiqlə əsaslanıb deyirsiniz ki, biz insanları meydana çıxaracağıq. Yəni... Ona görə də, Qəmir bəy, ona görə də, yəni bu seçki ilə bağlı deyilən məsələlər əslində insanların diqqətini mitinqdən yayındırmaq üçündür. Və Azərbaycan Xalq Cəbhəsi olaraq, Milli Şura olaraq bizim yanaşmamız ondan ibarətdir ki, Azərbaycanda biz ilk növbədə demokratik seçki mühitinə nail olmalıyıq. Ölkəmizdə əgər siyasi məhbuslar varsa, mitinq keçirməyə imkan verilmirsə, söz fəaliyyət azadlığına məhdudiyyət qoyulubsa, siyasi repressiya aparatı işləyirsə, seçki komissiyaları əvvəlki kimi hakimiyyətin birmənalı nəzarətindədirsə, seçkini biz necə keçirə bilərik? Deməli, bizim qarşımıza duran yaxın hədəf nədən ibarətdir? Məhz demokratik seçki mühitinə nail olmaq, komissiyaların prioritet əsasında təşkil olmasına nail olmaqdır. Biz siyasi məhbusların həbsdən azad olmasına nail olmalıyıq. Biz mitinqlər üçün yer almalıyıq. Əgər bugün biz mitinq keçirə bilmiriksə, bugün mitinqlərə bizə yer verilmirsə, sabah seçkidə biz insanlara necə təmas quracaq, necə insanlara öz alternativlərimizi təqdim edəcəyik? Bunun başqa bir mexanizmi varmı? Azərbaycan xalqını bugün bu problemlər narahat edir və bu problemlər, digər sosial problemlər narahat edir və bu problemlər zəminində biz insanları meydana çıxarıb, seçkiyə qədərki müddətdə demokratik seçki mühitinə nail olmaq üçün mübarizə aparsaq, bu bizim üçün perspektiv baxımından daha real şanslar verir. Çünki qarşıya xeyli müddət var və biz pressing yolundan, kütləvi müqavimət yolundan, kütləvi etirazlar yolundan mühiti dəyişə bilərik. Xalq daha çox meydana çıxacaq təbii. Ona görə biz hamılıqla çalışmalıyıq ki, xalq daha çox meydana çıxsın. Ancaq hörmətli İlqar bəy neynir? Alay eləyir, istehza eləyir, sanki bundan bir sevinir ki, və sizin mitinqlərə razılıq verilmədi. Sanki bundan bir sevinç duyur ki, mitinqlərinizə razılıq verilmədi. Niyə böyük meydana çıxmırsınız? Yaxşı, o zaman seçkidən sonra siz meydana necə çıxmağı düşünürsünüz? İcazəsiz aksiyalar, razılıq verilməmiş aksiyalarla mı çıxmaq istəyirsiniz? Siz necə çıxasınız meydana? Sanki sevinir ki, razılıq verilməməyindən mitinqlər alınmır. Bu halda sən normal müxalifətçisənsə, Qəmət bəy, məntiqlə necə izah eləmək olar ki, hakimiyyət mitinqlərə icazə vermir, razılıq vermir, qanunları pozaraq, cümhuriyyətçilik dəyərlərini pozaraq, razılıq vermir. Sən hakimiyyəti tənqid eləmək əvəzinə, hakimiyyəti qınamaq əvəzinə, hakimiyyətin repressiyasına etiraz eləmək əvəzinə, sərbəst toplaşmaq hüququnu boğmasına etiraz eləmək əvəzinə. Sən əslində bunu müxalifətin sanki belə deyək, başına qalxırsan, bundan müxalifəti aşağılamaq üçün bir vasitə kimi istifadə edirsən ki, sənə razılıq vermədi, indi çək görüm, deyinirsən. Bu yanaşma ilə Siyavuş Novruzovun, Zahid Orucun yanaşması arasında nə qədər fərq var? Məhz Zahid Orucu da, Siyavuş Novruzov da bundan sevinmirlərmi? Bundan məmnun deyirlər ki, müxalifədə razılıq verilmir mitingləri keçirməyə. Bəli, ona görə verilmir ki, bu qorxular, hakimiyyət qorxur. Əgər doğrudan da miting potensialı olmamış olsaydı cəmiyyətdə, miting potensialı olmamış olsaydı, hakimiyyət razılıq verərdi. Əvvəllər niyə razılıq verirdi Azərbaycan hakimiyyəti mitinqlərə? Ona görə ki, o zaman müxalifətin keçirdiyi mitinqləridir. O zaman cəmiyyət meydana çıxmamışdı. İnsanlar kütləvi etirazı hələ hazır deyildilər. Ancaq 19 yanvar mitingi nəyə göstərdi? Artıq cəmiyyət etirazlara hazırdır. Bu etiraz potensialı toplanıb. Və hakimiyyət ona görə qorxuya düşüb ki,
Hakimiyyət ona görə qorxuya düşür ki, artıq bilir ki, əvvəlkin dövrdə fərqli olaraq, bu gün ona görə razılıq vermir ki, bilir ki, razılıq veriləcək təqdirdə. Bu gün 30 mindir, sabah 50 mindir, o birisi gün 100 min meydana çıxacaqdır. Və bu kütləvi etirazın qarşısında dayanmaq getdikcə çətin olacaqdır. Və bunu da ona görə hakimiyyət bir tərəfdən razılıq vermir, digər tərəfdən buna təbliğat dəyərlərin yıpradılması deyirlər. İçəridən özlərini müxalifətçi kimi təqdim edən insanların əli ilə bu mübarizə dəyərlərini yıpratmağa çalışırlar, dəyərdən salmağa çalışırlar, hörmətdən salmağa çalışırlar. Sanki mitinglər mənasız bir yolmuş, sanki mitinglər bir həmiyyətsiz yolmuş və insanlarda mitinglərdən bağlı düşkünlük yaratsınlar, inamsızlıq yaratsınlar. Və bütün bunlar ona xidmət edir. Və bir tərəfdən hakimiyyət burada razılıq vermir, o bir tərəfdən içəridə olanların əli ilə bu cür əştəbulat kampaniyası aparır. Və mən hesab edirəm ki, ancaq bu məsələndə mən vurgulamaq istəyirəm ki, bu prosesi biz hesab edirik ki, uzun çəkməyəcəkdir. Niyə uzun çəkməyəcək? Baxın, mitinglərə razılıq verilməsi ilk növbədə Azərbaycan hakimiyyətinin mənafelərinə uyğundur. Azərbaycan hakimiyyətinin mənafeyinə uyğundur. O yerdəki hakimiyyət mitinglərə razılıq vermir. Biz bayaq diktator rejimlərin köküşündən danışdıq. O yerdəki hakimiyyət mitinglərə icazə vermir. Cəmiyyət meydana çıxanda icazə almayıbdır. Cəmiyyət çıxıb meydana, xalq çıxıb meydana. Və xalq meydana icazə verilməyəndə bir həddə qədər davam edir, sonra artıq icazə alınmadan xalq meydana çıxır. Və icazə verilmədən xalqın çıxdığı meydana çıxması nəticəsi nə olur? İlk növbədə diktatorların özləri üçün xoşa gəlməz sonluqlar olur. Və Azərbaycan xalqı da sonsuza qədər oturub bunların kaprizləri ilə yaşayası deyil, bunlarla razılaşası deyil. Bu gün bu razılığı vermirlərsə, insanlara başqa seçim yolu qoymurlar. Nə etməlidir insanlar? Sən insanların haqqını əlindən alırsan, insanları kasıbçılığa düçar edirsən, hüquqsuz şöhrət insanlardan rəftar edirsən. Buna etiraz eləmək istəyir insan, səndən öz haqqını tələb eləmək istəyir. Nəyə imkan vermirsən? Əgər imkan vermirsə deməli qorxursan, o insanlardan üzrə gəlməkdən qorxursan və sən sonsuza qədər bunu saxlaya bilməzsən, bu etirazlar yığılacaq, bayaq mən bizi gözləyən təhlükələrdən bayaq əvvəl gözləyən təhlükələrin ən ümumdə gələn səbəblərindən biri budur ki, sosial narazılıqlar bizdə get-gedə toplanmaqdadır. Bu, o yeraltı təkanların baş verməsi kimi, bu fayllarda enerjinin toplanması kimi bir şeydir. Artıq sosial narazılıq toplanır. Baxın, siz bunu artıq bu prosesi idarə etmək iqtidarında deyilsiniz. Düşünmün ki, idarə edə bilərsiniz. 19 yanvar mitingində Qənimət bəy, siz bayaq cəbhəçilərin həbs olunması ilə bağlı danışırsınız. 46 nəfər xalq cəbhəsinin üzvü həbs olundu. 46 nəfər. Və hakimiyyət elə elədi ki, və maraqlı idi ki, biz bu həbslər də ictimailəşsin və cəmiyyətdə xof yaransın. Hətta yazışmalardan biri də üzrə çıxmışdı ki, bu çalışmaq lazım ki, yapın hansısa rayon təşkilatına göstərişlərdən biri bu ki, bu faktlar ictimailəşsin. Niyə? Çünki insanlar qorxsunlar, mitingə gəlməsinlər. 46 nəfər bir partiyanın miting təşkilatçısı həbs olundu. Nəticə nə oldu? Azərbaycan son illər siyasi tarixinin ən uğurlu mitingini biz keçirməyə nail oldu. Niyə? Çünki artıq xalq qorxu ilə hesablaşmır, qorxu ilə razılaşmır. Bu gün Azərbaycan xalqı niyə hələ meydana çıxmır? Ona görə meydana çıxmır ki, onlar hələ gözləyirlər, arxayınlar ki, inanırlar ki, müxalifət bu işlə məşğuldur, təşkilatçılıq işlə məşğuldur. Bu gün müxalifət razılıq məsələsinə təkidlə nail olmağa çalışır. Müxalifəti gözləyirlər. Əgər görəndə ki, müxalifətin müraciətlərinə hər dəfə etiraz verilir, sərbəst toplaşmaq azadlığı məhdudlaşdırılıbdır, insanlara meydana çıxıb haqqını tələb eləmək imkan verilmir, o zaman artıq xalq müxalifətinin də sözünə baxmayacaqdır. Məyər Kürdəmirdə, Cəlilabadda insanlar meydana çıxanda kiməsə müraciət edib icazə mi aldılar bizdə? Bir neçə il bundan öncə sosial kataklizmlər baş vermişdi, İsmaillıda, Qubada baş vermişdi. Kiməsə müraciət edib razılıq mı almışdılar? Biz hakimiyyətə ona görə deyirik ki, bu sizin mənafeyinizə uyğundur ki, demokratik qüvvələrin keçirdiyi aksiyalar qanuna uyğun şəkildə keçirilir, sivil qaydada keçirilir. Orada hər hansı radikal qarşıdurmadan söhbət gedə bilməz və məsuliyyət daşıyan şəxslər var. Ancaq kütlənin psixologiyası, Qənimət bəy, hər yerdə edir. Sosiologiyaya görə kütlənin, xalqların psixologiyası hər yerdə eynidir. Əgər Qəddafinin qarşısında xalq qorxmadısa, Ömər Əlbəşirin qarşısında xalq qorxmadısa, belə insanlığa qarşı suç işlədən bir cinayətkarın, qəddarın qarşısında qorxmadısa... Bəy, siz Ömər Əlbəşir adını o qədər sevgi ilə dediniz ki, mən fikirləşdim, belə xüsusi simpatiyanız var mı o adama?
Sadəcə diktator kimi ürəkdən çəkdim. Diktatorun bütün obrazlarını özünə ehtiva edən bir şəxs kimi. Çox məlahətlə səsləndim. Onların qarşısına qorxmayan, geri çəkilməyən, susmayan xalq, heç bir demokratik institutların olmadığı bir şəraitdə, təbliğatın olmadığı şəraitdə meydana çıxırsa, İlham Əliyevin qarşısında Azərbaycan xalqı çox mu susacaq? İlham Əliyevin qarşısında Azərbaycan xalqı səsini çıxarmayacaq mı? Bunlar bu düşüncədən nə zaman imtina edəcəklər? Niyə bu düşüncədən imtina etmişsiniz? Bu xalqı artıq siz qorxu ilə idarə edə bilməyəcəksiniz. Və günlərin bir günü xalqı qorxu sədlərini aşıb keçəndə, bəndə aşıb gələn şey kimi onun qarşısında kim dura biləcəkdir? Və biz siz həm özünüzü, həm bizim ölkəmizin gələcəyini təhlükəyə atmış olursunuz. Özünüzə yazığınız gəlmirmi? Bu ölkəyə yazığınız gəlmirmi? Özünüzə Gəlmət bəy, biz elə bir məqamdayıq, ki, mən bunların psixologiyasından çıxış edərək deyirəm. Biri var ki, bunlar milyonçulardan ibarətdir, milyarder olmaq istəyirlər. Bunların 10 milyardı var, bunlar 20 milyard qazanmaq istəyirlər. Ona görə düşünə bilər ki, bunlar daha çox sərvət əldə eləmək üçün buna çalışırlar. Axı, siz bu ölkənin sərvətlərini bütövlükdə deyib talanmışsınız. Bu neftdən gələn gəlirləri əsas gəlir mənbəlinə demək olar ki, sahib olmuşsunuz. Bundan sonra 100 milyardınızın üzərinə mi, əlavə milyardlar gətirməyə görə özünüzü bu riskə atırsınız? Dəyərmi buna görə? Milyardlarınızın üstə yeni milyardlar gətirmək üçün bu qədər riskə getməyinə dəyərmi? Dəyməz bu riskə. Ona görə siz də ağıllı olun. Məsələlərə bir qədər o ənənəvi qəliflərinizdən kənardan yanaşmaq. Bu, düşünün. Digər diktatorların səhvlərindən nəticə çıxarın. Niyə onlar yıxıldılar? Siz onlardan heç birindən ağıllı deyilsiniz. Və düşünün ki, sizi bu xalqın qəzəbindən, bu cəmiyyətin narazılığından sığortalayan heç bir vasitəniz yoxdur. İcazə eləmiyə özünüzü qoruyacaqsınız. Yenə Qəlbət bəy deyəcək, sevirsən, Ömər Əlbəşir icazə ilə niyə özünüzü qoruya bilmədi? O da icazə vermirdi. İcazə, əgər diktaturanı, avtoritar rejimi saxlaya bilirmi? Müasir dövrdə, qlobalaşan dövrdə artıq xalqa qarşı kütləvi qırğın törətmək mümkün deyil. Xalqın qarşısına danışıldığı kimi kütləvi sürətdə qətliyama getmək mümkün deyil. Bunun məsuliyyəti vardır. Və ona görə də mən Azərbaycan hakimiyyətlə buradan çağırış edirəm. Bizim hakimiyyətdəki məmurlara çağırış edirəm. Rasional düşüncəyə qayıdın. Bu bəsdir bu xalqı heçə saydınız. Bəsdir bu xalqı Qəddafi yadınızdadır mı? Şeyləndə dedi ki, siz çovullarsınız, sizi mən adam eləmişəm. Qəddafinin çıxışlarında xalqa belə bir xitabı var idi. Bəsdir bu xalqa hüquqsuz kölə kimi yanaşdınız. Bugün əgər sizin o qorxu makinanızın, o repressiyanızın qarşısında insanlar virtual şəbəkələrdə, virtualda, sosial şəbəkələrdə sizləri açıq şəkildə öz adları ilə, ünvanları ilə tənqid edirlərsə, deməli sizin qorxunuz işə yaramır. Və qorxunuz işə yaramırsa, bugün sosial şəbəkələrdə insanlar öz adları ilə tənqid edirlərsə, sabah nə mane olacaq o adamlar meydana çıxsınlar? Və sizdən tələb olunan odur ki, sizdən istənilən odur ki, Azərbaycan xalqının haqlarını hörmət edin. Ölkədə demokratik dəyərlərin ölkəyə gəlməsinə mane olmayın. Azərbaycan qanunlarının işləməsinə mane olmayın. Azərbaycan xalqının hüquqlarına əməl edin. Sərbəst toplaşmaq azadlığını təmin edin. Biz keçirəcəyimiz sivil mitinglərlə bu ölkədə demokratik dəyişikliklərin yolunu açmış olacaqlar. Bu ölkədə hüquq olanda ondan təkcə bizlər faydalanmayacaq. Həm də siz faydalanarsınız. Mən sizin ötən çıxışlarınızın birinə dedim. Həbsxanada gördüyüm bu hakimiyyətə xidmət eləmiş xeyri sayda məmurlar vardı. İndi onlar hamıdan çox möhtacdırlar ki, bu ölkədə hüquq olsun. Qanunlar işləsin, hüquqlarını qoruya bilsinlər. Və bu sabah sizə də lazım olacaq. Görünür. Və bilin ki, heç nə əbədi deyil. Əgər dünyada diktaturaların yarpaq tökümü başlayıbsa, siz istisnasız mı? Siz bəşəri qanunlardan, politoloji qanunlardan, sosioloji qanunların fövqündəsiz mi? Nə siz mənəviyyət baxımından, ağıl baxımından, fizionomik baxımından, digər diktatorlardan fərqli deyilsiniz? Nə də Azərbaycan xalqı diktatoraların xalqlardan, kütlələrdən fərqli deyil? Siz bu geçsəyi, bu həqiqəti görmürsünüz mü? Pul yığmaqdan, sərvət toplamaqdan, şər işlərlə məşğul olmaqdan bir gözünüzü açın, ətrafa baxın. Bir insanları dinləyin, müasir dünyanın necə getdiyini, işlədiyini, müasir dünyanın necə yaşadığını, hansı dəyərlərlə tərəqqi elədiyinə bir fikir verin. Doğrudan mı siz bunu, özünüzü bu şəraitdə rahat hiss edirsinizmi? Hər şeyiniz ola bilər. Küçədə insanlar ehtiyac hissəsindədir.
Axı kəndlərinizdə insanlar öz ehtiyaclarını, minimum ehtiyaclarını qarşılaya bilmirlər. Övladlarının gələcəyinin necə olacağı valideynlər üçün dərdə çevrilibdir. Bu xalq sizin deyilmi? Bu xalq sizə hansı düşmənçilik elədi, hansı pislik elədi? Başa düşdük, var dövlət toplamaq istəyirsiniz, topladınız. Axı heç olmasa bu mərhələdən sonra bu xalqı düşünün. Nə qədər bu xalqa qarşı siz bu qədər etimadsız yanaşa bilərsiniz? Axı sizin də qanınız bu xalqın qanındandırsa, sizin də geniniz bu xalqın genindəndirsə, siz də buradan bu qohum əqrəbanız bu xalqın içərisindədirsə, siz niyə bu xalqa bu qədər ögey, bu xalqa bu qədər yad, bu xalqa bu qədər etimadsız yanaşırsınız? Sizi başqa ölkədən mi, başqa planetdən mi gətiriblər? Bu xalqın dərdi nəyə görə sizi narahat eləməməlidir? Axı sabah gec olacaq. Bugün sizin etimadsız yanaşdığınız məsələlər, bugün sizin laqeyd yanaşdığınız məsələlər sabah sizə məsuliyyət yaradacaqdır. Ona görə də mən çağırış edirəm Azərbaycan hakimiyyəti, biz həmişə xalqa çağırış edirik. Mən Azərbaycan hakimiyyətində olanlara çağırış edirəm. Ağlınızı başınıza yığın. Bu xalqı sonsuza qədər bu şəkildə idarə edə bilməyəcəksiniz. Nə qədər gec deyil. Biz diktaturalardan danışdıq, bayaq Qənimət bəy. Pinochet 1987-ci ildə gördü ki, artıq xalqın qarşısında durması mümkün deyil. Pinochet kimi bir qəddar diktator nə elədi? Seçki keçirdi və seçki yoluyla hakimiyyət dəyişikliyinə imkan yaratdı və özü kənarlaşdı. Və nə oldu? Çili də yaşaya bildi. Çili ilə yaşaya bildi. Kənan Evren Türkiyədə hərbi çevrilişlə hakimiyyət ələ almışdı. Sonra nə elədi? Seçkiyə imkan verib özü kənara çəkildi. Yəni bu cür nümunələrdən nümunə götürün ki, diktatorların, xalqına qarşı zor işlədənlərin, xalqının haqqını taplayanların sonraki aqibəti, onların məsələləri sona çatan məqamı, heç olmazsa atacağı adımlardan asılıdır. Zora güvənməyin. Bu zor sizi fəlakət aparacaqdır. Bu gücünüzə inam sizi fəlakət aparacaqdır. Və heç bir diktatoru xalq ayağa qalxanda, xalqın qəzəbinin hədəfinə gələndə heç bir diktatoru güc xilas eləmir. Hesab edə bilərsiniz ki, bunlar bizim çıxışlarımızdır. Bunlar bizim subyektiv yanaşmalarımızdır. Əgər belə deyilsə, o zaman sizdən soruşuram, sizə müraciət edirəm. Niyə çıxıb sosial şəbəkələrdə trolların arxasında gizlənirsiniz? Niyə öz hakimiyyətinizin siyasəti ilə bağlı, hakimiyyətinizin fəaliyyəti ilə bağlı bu xalqa hesabat vermirsiniz, danışmırsınız? Çünki xalqdan ünsiyyətdə bilirsiniz ki, sizə qarşı hansı münasibət ifadə olunacaqdır. Deməli, bunu etiraf edirsiniz. Sizin bugün xalqın düşüncəsini, fikirlərini ifadə olunan sosial şəbəkələrdə olmamağınız onun göstərişidir ki, siz xalqın sizə qarşı qəzəbli olduğunu, narazı olduğunu bilirsiniz. Və bundan trolların arxasında bugün gizlənirsiniz. Bugün saxta profillərin arxasında gizlənirsiniz. Və sabah meydanda necə gizlənəcəksiniz? Ona görə də Azərbaycanda proseslərin geri dönməz xarakter aldığını və dünyanın artıq demokratikləşməyə doğru getdiyini, diktator rejimlərinin yaşamaq hüququndan, imkanından məhrum olduğunu keçəyini qəbul edin. Azərbaycanı bütün dünya dəyişsə də diktatura, avtoritarizm muzeyinə çevirmək kimi ilkəl bir düşüncədən imtina edin. Dünyaya inteqrasiya olun, mütərəqqi insan düşüncələrinə inteqrasiya olun və bu pisliklərinizdən, zorakılığınızdan xalqa qarşı etdiyiniz bu yaratmaz əməllərdən əl çəkin. Bu təkcə müxalifətin çağırışı deyil, bu müxalifətin istəkləri deyil. Bu sizin həm də övladlarınızın gələcəyidir, bu xalqımızın gələcəyidir, bu ölkənin gələcəyidir və buna əməl etməyə, buna təminat verməyə, bunun üçün çalışmağa hər birimiz borçluyuq. Biz insan olaraq üzərimizdə bunun vəzifəsini daşımış oluruq.